Xüsusi sponsor Medera Hospitalı. Sponsorlar uzman doktor oftalmoloq Cahid Şahbazov, zob xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, lor cərrah Leyla Zülfüqarova, həkim kosmetoloq Nigar Sultanova, Kapital Bank, Referans Medical Group və Beynəlxalq Təhsil Mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Jalə Rəşiddən pul aldığını etiraf etdi. Əməliyyat üçün pul istəmisənmi? İstəmişəm. Ben 2500'ün qaytarmışam. Rəşid isə məbləğlə razılaşmadı. Lütfen ya, lütfen, lütfen. Benim ciğerim yandı. Bunu kim? Olayım ya. Səni mənə urca eləyəndə də bəlasını versin. Qalan məbləği kim ödəyəcək? Sübut elə mənim nömrəmdən ki, səni mən göndərmişəm. Kes sesini. Rəşidi öyrədən qadın kimdir? Onu öyrədib bura çıxardan var. Özü yaxşı bilir. O xanım niyə burada yoxdur? Niyə burada yoxdur, sənə deyirəm. Birazdan Səni Axtarıram da. Salamlayıram hər kəsə. Xoş gördük əziz tamaşaçılar. Gözəl bir həftə diləyirəm sizə. Sağlıqlı, huzurlu, xoş xəbərlərlə dolu olsun. Bütün buradakı axtarışlarımız ki var, ikili ekranlarda görürsünüz. O şəxslərin tapılması ilə bağlı sizə xəbər verdiyim gün olsun bugün. Vəfa, yeni tarz yaratmışsan. Gəl görün buraya Vəfa. Dəyişim möhtəşəm. Mən belə bu rahat geyimləri sevirəm. Bu yeni tərzdir deyəsən, ayaqqabın möhtəşəm. İdman geyimlərini sevirəm, ayaqqabılarını ümumiyyətlə Belə istədim, belə geydim. Artıq dəyişirsən özünü yavaş-yavaş. Nigar səni nətər dəyişibsə tanıya bilmirəm. Çox təşəkkür edirəm. Qadınlar gözəl olsun, Çox təşəkkür baxımlı edirəm. olsun. Əllərindən öpürüm, həm sizin həm onun. Çox təşəkkür edirəm. Dəyişmişəm. Dəyişmirsən. DNK-na çağ. Əli versin sonra. Əli DNK versin sonra. Əli verməyəcək dedi də. Hər kəsi salamlayıram. Nə olsun, indi bəzənib gələ bilər o bura. Onun əsas onun qəlbi təmiz olsun. O insan mən, o atama, mənə, o insan bəzənib gələ bilər. Elə seyrimdə yaşamazdı sən. Mən sözümü xahiş edirəm, qulaq asın. Mən açmıram. Mən xahiş edirəm, qulaq asın. Mən bu insan deyir ki, burada analiz verdirsin. Mən analiz verdirən deyiləm. Mənim anam ölüb gedib. Mənim anam ölüb gedib Xoşqədəm xanım. Mənim anamla nə istəyir? Mən anamın adını çəkməsin. Sən mənlə nə istəyirdin? Mən anamın adını heç kim çəkməsin burada. Analizdə verilən deyiləm. Mən anamın nigahı da var, səsəs telefonumda da var, şəkili də var. Nə olsun ki, nigahı da var, toy şəkilləri də var. Sübut eləmişəm, telefonda hamısı var. Mən 6 ilin gəlin olmuşum, o 2 ilin gəlin olub. Bu mənim atamdır. Atomdur, atomu səndən versin. Evləniblər. Mən qoymuram açılmağın. Sən elə də sübut, sən nigahın yox, bir şey yox, nə istəsən bizdən. Sən ver, mən də açacağım. Nə istəsən də bizdən. Heç nə. Sən deyir, mən də verəcəm. Analiz verməyə sizin nəyinizə lazım, o sizə nə verir? Mən elə istəyirəm. Hakkıdır da, o da Elə soğuk. Bir istəyirəm. dəqiqə, nəyin haqqıdır? Ay, Ali Seyran analiz müəllim. verəcək, vermir, Yox, nəysə o, verir ona, amma burada izahını versin ki, nə verir ona? Əli, o səni analığının testinə, anana görə demir, atana görə deyir. Allah rəhmət eləsin anana, amma anana görə demir, test ver, atana görə deyir test ver. Bir dəqiqə, Elmi. Atan ki sağdır, atanla verir. O izah elə bilmirsə, sən izah elə. Bu Alinin analiz verməyi xanıma nə verir? Baxın, niyə? Açılmağını Əgər istəmirəm, məsələn, yox. mən sizdən tələb eləsəm ki, tutaq ki, nə bilim, siz sübut eləyin ki, Azərbaycan vətəndaşısınız. Sizin də haqqınız var, mən nə deyirsiniz ki, onda sən özün də Yox, nə verir? Amma sənə sübut elədim, mən azım, o sənə nə verir?
Mənə çox şey verir o. Xanım marağı nədir? Çox şey. Xanım marağını izah eləsin bir dəqiqə Ali. Ali bax xanım. Deyir ki, açılsın DNK. Mən əminəm ki, uşaq bizim deyil da. O insan İndi bax bu qorxur. insan da deyir ki, O sən də insan deyir də. qorxur, vallah qorxur Əgər insan. Əli, sən istəyirsən bu Bilmirəm məsələ o tez mağazını, həll bilmirəm o olsun. mağazını. Sakin. Mən bilmirəm bu nə oyundur. Xeyr, bilmirəm, vallah, mən bilmirəm. oyun Bura deyil. gələndən deyirəm ki, Bir dəqiqə, sən DNK istəyirsən açılsın. məsələ tez olsun, DNK tez həll açılsın, olsun. uşaq Xeyr, atamındısa, xahiş edirəm, bizə köməkli olun. O da belə olsun. İşte çıxacaq. Bizə köməkli olun. Əli. alimenti ödəyək. Ay xoşqədəm xanım. DNK istəməyin haqqı Yox, yoxdur axı. Nəyə niyə səbəb yox istəyir? xanım? İndi baxın. Nə səbəb Yox, xeyr ola. Onun anası anadır, mən ana deyiləm. O xəstə uşağı mən 15 ildə baxıram, böyüdürəm. Niyə görə? Tələb eləməyib, Biz ata tələb DNK-nı Ata tələb eləmir, ay xanım, əli eləyib o, Seyfəddin eləyib. Seyfəddin eləyib onu. Bir danışaq. Tələb eləməyib, ata tələb elədi. Əli ata eləsəydi əskəri olanda eləyərdi, əskəridə. Bir danışın. Əskəridə- Buyurun Ramal, bir əskəridə dəqiqə. olanda eləyərdi. Ramal bəy. Əli qətiyyən DNK analizi verməməlidir. Çünki onun anasının sümüklər sızlayar orada. Əli, bəli, Sümüklərsiz. bəli, Nədə verməməlidir. qorxub kimi danışdınız? Əli Onun özünə nədə əgər var özündən şübhə məsələyə? eləyərsə, atasından, anasından şübhə eləyərsə, Əli. O vaxtı gedib özü verə bilər. Əlinin DNK analizi verib verməməyinin ya atasının ya anası sizə nə aidiyyəti var? Belə istəyirəm. Sözüm var. Xeyr. Mən sizə deyirəm, rəsmi nikahdan dünyaya gəlmiş bir oğlan. Sehran bəy Bilirsən, bir danışır. Sizin ki bir rəsmi nikahınız yoxdur. Düzdür? Var Nə rəsmi olsun nikahınız ki? kişi Nə olsun ilə. ki? Necə yəni nə 6 olsun? il ki, onlarla yaşamışam. Xeyr, nə olsun ki söhbəti deyil. Varmı rəsmi nikahınız? Qardaşı Xoşqədəm xanım, bu ayından bəri olub. Ayından bəri mənim atamdan, mənim atamdan. Anası gildən gəlirdi bizə, pul alırdı, ayından bəri gedirdi. Ayından bəri atamdan pul Ayandan alırdı, bəri gedirdi. nədir qardaşım? O yəni Hələ anan sağ olanda, anan sağ olanda. Anam sağ olmayanda, anam 2015-ci ildən ta ki 23-cü ilə kimi bazarda atamdan əziyyətlə pul atam yığırdı. Xoşadam xanım, 6 yaşında olanda o uşaq xəstədir da, özü sudur qaldı. Bir də Vəfa, sən niyə istəmirsən? Qoy bu açılsın, bu DNK mənim də ürəyim açılsın. Əli verəcək sonra, əli verəcək sonra. Əli deyir ki, mən Əgər verməyəcəm. açılmasa mən gedib onu məhkəməyə verib mən onu açdıracağam. Verməyəcək, Mən onu məhkəməyə verəcəm. Məhkəməyə xahiş edirəm açın. Hara verirsən ver. Vəfa haqlıdır. Vəfanın tələbi tam haqlıdır. Mən Yoxdur, qədər razıyam. haqlılıq var, yox. Xoşqədəm Yəni xanım, ki, nə səbəbədən, nə açır səbəb da olsun. Qoy sən də ver. Məsələ Biz aydınlaşsın. demişik Nə var ki burada? Nə problem var? Açılsın, uşaq atamındırsa, uşaq Sən başla atamındırsa, deyirəm. atamındırsa uşaq, mən bura gələndən deyirəm bu sözü, xahiş edirəm, Xoşqədəm xanım. Xəstə adam da atam da gedib gələ bilmir, piyada gedib gələ bilmir. Uzatmayın, xahiş edirəm. Bu günlərim elə açın o DNK-nı. Mən burada söz verirəm. Başaram, o niyə Bax, belə bu deyir? Azərbaycan xalqı O danışmışdı qarşısında söz məndən. verirəm. Hamı bizə baxır. 11 milyon adam baxır bizə. Xahiş edirəm. Mən anamın ağzına almasın mən anamın adını. Hayır, Mən sən anam nə Allah. DNK verdirəcəm? Mən nə DNK verdirəcəm mən? Hamı deyir ki, o uşaq onun oğludur. Qoy xoşqınam, mən bir söz deyim da. O uşaq niyə o Rasim o Bir, mən rica edirəm. Rasim o söz niyə cümləyə? O gün Rasim danışır da aşağıda məndən. Deyir əli məni boğuşdurur. Xoşqədəm xanım. Tamam, mən sizdən rica edirəm. Ay, savadlı insanlara deyirəm, bir də təhsili olmayıb gələnlərə deyirəm. Danışarkən bir danışın. Özünüzə hörmət eləyək. Buyurun. Gördük Leyla xanım, Əli özü sizin iradınızın cavabını verdi. Deyir ki, mən verəcəm məhkəməyə. Heç kişi sakit oturub, o kimdir ki, məhkəməyə versin Vəfanı? Niyə görə verməlidir? Övladıdır. Bu məsələnin birinci hissəsi. İkinci hissəsi, Əli, anana hörmət olunmağını istəyirsənsə, sən də başqasının anasına hörmət eləməlisən. Nə söz deyəcəksən, onun da cavabını eşidəcəksən. Ramal müəllim və əgər deyirsiniz ki, onun tələb eləməyə haqqı yoxdursa, onda ondan da tələb olma haqqı yoxdur. Bax, bir dəqiqə, ay Xoşqədəm xanım, mən fikrimi bitirməmiş, Xoşqədəm xanım, xahiş eləyirəm, mən fikrimi bitirməmiş imkan vermirlər sözünü deyim. Baxın, əgər sizin müdafiə elədiyiniz tərəfin heç bir problemi yoxdursa, niyə analiz verməkdən boyun Nəyə görə verilməlidir? Nə üçün? Bəs o niyə qadın verib? Onun üçündür. Bir dəqiqə, məntiqini izah elə, bir dəqiqə, Elmi, xanım bilmir. Sən onun məntiqini mənə izah elə ki, Əlinin analiz verməyi xanımın nəyinə lazımdır? Hansı problemini həll edir? Cavab verim sizə. Amma, ver, cavab ver. Cavab verim sizə. Ver, buyur. Mən şokdayam, siz necə, onda niyə görə bu qadın verib? Deyim də sənə, mən izahını verirəm. Əli haqlıdır. Əli dolayısıyla atasını müdafiə edir burada. Əli deyir ki, analiz verin ki, görün. Bir dəqiqə, izahını verirəm. Analiz verin ki, görün sizin uşaqlar, mənim atamın uşaqlarıdır ki, biz aliment verək, verməyək. Aynen, o eləmirəm. Güzəli. Əli onu istəyir, amma sən deyirsən ki, bir dəqiqə Elmir,
Sən deyirsən Əli sən get analiz ver. Əlinin analiz verməyi kimin nəyinə lazımdır? Deyim, onlar cavab verir. Buyur. Məsələ odur ki, bəlkə... Sehran bəy, o siz kişi- mobili də elə müdafiə eləyirdiniz, tapıb ortaya çıxara bilmirsiniz. Xoşgörü Kimi xanım. müdafiə eləməyib? Mobili var deyə Muradın atası. Hə, mobili də belə müdafiə eləyirdiniz. Mobili? Deyim sizə. Valla mən Məsələ burada odur ki, ona çoxları görə bu müdafiə qadın- eləmişəm, bir adımda qalmır. Seyran Gəlirəm, müəllim, fikrimi Seyran söyləyib müəllim, gedirəm. Seyran Ha. müəllim, ona görə bu qadının haqqı var tələb eləməyə ki, bəlkə elə Rasim kişinin bütün mülkü onun uşağına qalmalıdır. Ha, qarı, Niyə xeyr. əli o mülkə sahib çıxmır? Xeyr, Rasim kişinin nə mülkü var? Bəli, bəli. Rasim məncə yoxdur orada. Rasim ki, Hər Rasim məntiq ki, bir Asir, bir Məhəmməd Nəsir. Xahiş edirəm, bax qulaq asın. Müəllim, Mən o, atamın Rasim, mülkü o mən yox, yanında ya bir yaşayan şey da yox. deyil, yəni mən Mənim uşağım atam deyil. olduğu evdə, mənim atamın anasının adınadır. Bizim evimiz o ev davasına gəlib. 100% mən. Ha, o evdən ona düşmür. O evdən ona O evdən var. Bir dənə taxta parçası belə Vəfa sizə gəl düşmür. bura. Necə? Düşmür. Nə deyir? Taxta parçası. Yetimin haqqıdır. Sən yetimin haqqına göz tikə bilməzsən. Vəfa da yetimdir. Düz. Nə yetim? Hansı rəsmi bir nikahı yoxdur. Hansı evi tələb eləyə bilər, hansı mülkdən danışa bilər? Necə yəni olsun? Xeyr, mülkiyyatı yoxdur. Yetimin malına göz tikmə. Yetimin malına göz tikənin gözü tökülər. Mən deyirəm sizə. Xəstə. Yetimə necə müamilə edirsiniz görürük burada. Əlacınız olsa bu iki dənə kişini burada öldürərsiniz. Uşağının vəziyyətini görmüsünüz. Hansı Biraz vəziyyəti? mərhəmətli olun, xahiş edirəm. Mən mərhəmətliyəm. Ehtiyacı olan, xəstəliyi olan uşaqdan Ehtiyacı yoxdur. O yəni öz planını qurub. Rasim ki, uşağın əcəl çıxsa, bizim uşaq çıxsa, biz alimentini ödəməyə hazırıq. Baxa Yəni o xanım. aliment Mən bura gələndən bu sözü Bir deyirəm. dəqiqə. Bir saniyə. Bir saniyə. Tələb etməkdə tamamilə haqlı. Bir saniyə. Vəfa. Vəfa. İcazə vermirsən. Yox. Əli versin sonra. Rasim neçə illərdir mənim yanımdadır. Demir ki, müəllim bir imkan verin sözümü deyim da. Mən tələb etməkdə tamamilə haqlı. Bəli, buyurun sözdür. Deyir ki, Rasim mənim yanımda dəfələrlə gəlib gedib, hər yerdə deyir mənim oğlum nətər yanı birdən-birə gəldi, əl əsgərdən gələn kimi mənə deyin tez deyir. Nətər yanı? Deyir də nə mənə? Deyir ki, mənim oğlum deyil, əl çək məndən. Ali, dili yoxdur, o dili hamının burada için heç kimdir? alındı. Ali, sizdə DNK-ni tələb elən Əlinin atasıdır. Əli ilə Seyvətlidir müəllim o Bir yerdə. dəqiqə, bax xanım. Sizdə analizi tələb elən Əlinin atasıdır. Ali bir dəqiqə dayan, ay Əli. Gəlin belə eləyək. Dava eləmədən Əli icazənizlə Əli və Vəfa bir dəqiqə. Düşün, mən bunu açmalıyam. Yox. Artıq sabaha tamaşaçı elə bilir ki, bunu mən Yox, istəmirəm. xoşlanmır, qoymayacam. Amma rica edirəm Yox. də, mobillik eləmə də, icazə ver Hörmətim də. var. Amma yox. İcazə ver qoy, Yox. vay, kimi gördüm. Yox. Kimi gördüm, gəl bura görüm, gəl bir... Nə, indi deyəcək ki, bacımın ad gününə gəlmişəm. Xoş gəlmişsən, mənim əziz qardaşım. Bilirsiniz, Göyçayda bir iş aparırdım mən. Hə, bəli. Mənim ad günüm üçün gəlibdi. Bu məni heç vaxt unutmur. Həmişə bağından gözəl narlardan yığıb mənə gətirir. Mən də deyirəm ki, bu aşağıdakı bu bığır narı hara məxsusdur. Deyirəm ki, qardaşım gətirmişmiş ad günümə. Təşəkkür edirəm. O narlar gəlmişdi, bu çiçəkləri neynirdin da əziyyət çəksin. Allah sənin canını sağ eləsin, ruzini bol, bərəkətli eləsin. Allahım gətirdiyin o payın milyon qatını onun yerinə gətirsin. Çox sağ olun, mənim əziz qardaşım, çox sağ ol, çox sağ olun əzizim. Belə şeylərlə eləyin də, gör mənə necə xatırlayır, o mənə necə, heç valla bəlkə də mənim heç ad günümü xatırlayan, ilk bəli xatırlayan ki mənim, Ramin bəy oturub burada, gör əlində bir çiçək var. Zarafat eləyirəm, çünki sabah da ad günüm bugün deyil, amma məni həmişə ilk ayın 12-sində valideynlərim təbrik edərdi. Allah onlara rəhmət eləsin. Allah valideynləri, kimin ki valideynləri həyatda yoxdur, onlara rəhmət diləyirəm. Həyatda olmayanlara rəhmət, olanlara can sağlığı diləyirəm. Onların qədir qiymətini bilin, onları sevin. Onlarla keçirdiyiniz hər saniyə çox qiymətlidir. O qədər qiymətlidir ki, ona siz milyonları xərcləsəniz belə ala bilməzsiniz. O dərəcədə dəyərlidir.
Əgər həyatdadırlarsa, saniyəni belə onlarla keçirin. Can, Rövşanə, anası bizim qızımızın 15 yaşlı qızımızın hansı ki Ağcabədidə deyirlər, özünə qəsd, amma istintaq gedir, bilirsiniz, onunla bağlı. Valideynlər isə iddia edir ki, onun ölümündə əli olan şəxslər var. Hansı ki o şəxslər dayanmadan ona zəng eləyirmiş. Onun balaca bacısı da bu hadisədən xəbərdarıymış. İnşallah ki haqq, mikrofon kimdəydi? Sizdən xahiş edirəm ki, ekspertiziya bir də təzdən olunsun uşağım. İnanmıram. İstintaq yekunlaşsın. Aha. Yekunlaşandan sonra. Çünki istintaq yekunlaşmalıdır axı ki, yenidən siz müraciət eləyib, yenidən ekspertiza istəyəsiniz. Hə, onun ekspertiziyasına amma siz inanmırsınız. İnanmıram. Siz o qızın başına müsibətlər gəldiyini və burada bir neçə nəfərin adını hallandırdınız. Adları var. Ramaldır, Əhliyyətdir, Ömərdir, Xədicədir. Ən başda Xədicədir. Məni yandıran Xədicədir. İnanmadım ki, mən özü evimə düşmənimi buraxmışam. Mən 50 gündür bugündən, bugün 50 günüdür. Ölüb dirilirəm hər gün. Onlar keyf eləyirlər. Hamısı gəzir, həyatda gəzir. Mən ölüdən seçilmirəm. And ola Allaha, gecəmim yox, günüzüm yox. Ancaq fikirləşirəm ki, xəyalımda görüm buna nə oldu. Ancaq bütün gün onu fikirləşirəm. Gecə də yatanda gözümün qabağından getmir balam. Gözlerimden akan yaş, acıların açağı olur mu? İnşallah cezalarını çeksin. İnşallah ki her şey işi üzüne çıkar. Hak nedirsə o olar. Arın çəkməyini istəyirəm. Bəlkə bir balaca ürəyimə su səpilər. O da səpilmir ha. Bəlkələr çoxdur məndə. İnşallah. Əgər bir dedikləriniz doğrudursa əgər. Doğrudur, hamısı haqq doğrudur. öz yerini tapsın. Onlar Ədalət öz yerini gəzirlər, tapsın keyf inşallah. edirlər. Bax, Vəfa. Mən deyirəm ki, Əlinin anası ölübdür, o dünyadadır. Onu narahat eləməyək. Yox. Verməsə asılacaq. Qoylar əl yoxdur, desinlər ki, şübhələnir bu. Siz bizə yaxşılıqlar eləmişsiniz, onu itirmək olmaz. Bax, Əli Əgər açılmasa gənc bir oğlandır, bəlkə də səhvi olub, amma o gəncdən bizdə də var. Olmaz, istəmirəm. amma siz deyirsiniz ki, ona siz baxmısınız. Əgər sən baxmısansa, ona yəni o sevdiyin kişiyə hörmət elə heç olmasa. O kişinin yanında 6 il çörək yemisən. 6 il onunla bir ömür keçirmisən. İl yarımdır mən bir baxdım mən o oğlu gəlincə, hətta oğlu ilə telefonda danışırdım. Ona hörmət eləyirlər də. Ağzından dedi, bir il baxıb, hörmət eləyirlər də ona. Bir il 9 ay. Elə ondansa gəlib mənə deyirlər ki, Vəfa, verə bilmirəm. Bu insan deyir, bir il 6 ay mənim yanımda olub. Vəfa, bəlkə sən bu DNK-nın açılmasından qorxursan. Yox, xoş adam xanım, yox, qorxmuram. Rahatam, amma əli versin. Mən amma sənə deyim, bu DNK açılandan sonra, yəni burada belə ham va, səslər ucalacaq. Nə olur olsun xoş adam xanım, əli versin sonra. Nə olur olsun. O DNK-nın cavabı Rasim kişini sevindirsə də, nə olur olsun, əli də versin. Allah Allah. Mən də şübhələndim Əlidən. Cavablar sizə lazımdır. Mən də Əlidən şübhələndim. Çünki şübhələnməni tam haqlısın. Ayxana bax, bu da Rasimə bax, Əliyə bax. Xanım, sən də haqlısan məsələdə. Şübhələnməlisən sən də. Niyə görə şübhələnməlisən Xoşan xanım? Yəni haqqıdır adam. Sizi niyə qoyuruq ki? Siz tam olaraq haqlısınız, şübhələnmədə haqlısınız və sən də əminsənsə qardaşım, anavın da ruhun şad olması üçün get ver, qoy çıxsın. Bütün suallara aydınlıq gəlsin. Niyə uzadırsan ki məsələləri? Qısa bir ara verək, qısa bir aradan sonra davam edəcəyik. Amma dəhşət olacaq bu DNK-nın cavabı. Amma Vəfa hər şeyə hazırdır. Dəhşət.
Davam edirik dostlar, davam edirik. Bu arada mən qeyd edeyim ki, bizim sponsorlarımıza mən təşəkkür edəcəm. Xüsusi sponsorumuz Medera Hospitaldır. Fizioterapevt reabilitologumuz Doktor Gülnar Rəhmətlinin yanında bel boyun ağrıları, disk yırtığı, protruzya, çiyin diz ağrıları, artroz, uşaq və yeniyetmələrdə onurğa problemləri, skalyozdan, kifozdan əziyyət çəkənlər 051 525 17 17-yə zəng edə bilərlər. Neyrocərrahımız Əl Osman Qədimbəli də Medera Hospitalındadır və qeyd edeyim ki, hal-hazırda aksiyaları var. Yanvar ayının 16-17-si öncə deyim ki, Gəncədə xəstə qəbul olacaq. Yanvar ayının 31-ində Şəkidə olacaq və fevral ayının sonuna qədər deməli 2 qrijası olan pasiyentlərin ikinci yırtıq tam ödənişsizdir. 055 296 66 68 əlaqə nömrəsidir. Oftalmoloqumuz Cahit Şahbazovun yanında tikişli çəpli əməliyyatı, göz dibə əməliyyatı, eynəklərdən xilas olmaq istəyən, ekzmer lazer əməliyyatı istəyənlər 050 780 70-ə zəng edə bilərlər. Zob doktorumuz Xəqani Həsənova təşəkkür edirəm. Zəhərli zob, düyünlü zob, hamiləlikdə zobdan əziyyət çəkənlər həftənin 5 günü Bakı, bu arada 14 yanvarda Salyanda, 17 yanvar Şəkidə olacaq. 050 603 81 82 əlaqə nömrəsidir. Uroloq andrologumuz Bəxtiyar Hüseynovun yanında uroloji, androloji, böyrək daşı əməliyyatlarını icbari sığorta ilə etdirə bilərsiniz. 055 694 40 50 əlaqə nömrəsidir. Lord cərrahımız Leyla Zülfüqarovanın yanında uşaqlarda, böyüklərdə qulaq burun boğaz əməliyyatı, plastik burun əməliyyatı istəyənlər 050 836 36 36-ya zəng etsinlər. Bu arada bütün cənub bölgəsinə deyirəm ki, 31 yanvarda doktorumuz Lənkərana gəlir, öz endoskopik aparatla gəlir, elə yerindəcə müayinələri edəcək. Zəng edin, qeydiyyatdan keçin. Beynəlxalq Təhsil Mərkəzinə təşəkkür edirəm. Qeyd edim ki, Azərbaycanda ilk mərkəzdir ki, 40 növ təhsil xidməti var. 100 saat, IELTS, Çin dili, süni intellekt, kiberdim, buraxılış və s. imtahanlara hazırlıq, eyni zamanda imtahan vermədən dünyanın ən məşhur universitetinə qəbul istəyənlər 051 401 44 43-ə zəng edə bilərlər. Kapital Bank'a təşəkkür edirəm. İndi Kapital Bank'dan maaş və pensiya kartı olanlar çoxlu bonus qazanacaqlar. Bunun üçün hər ay bir bank tətbiqinə daxil olmaq, hər bonus kateqoriyası, bir bonus kateqoriyaları seçmək və həmin kateqoriyalar üzrə ödəniş etmək olar. Alqologumuz Həyat Hospitalda, referans Həyat Hospitalda çalışan Müşfiq Sadıqova təşəkkür edirəm və hər kəsə deyirəm. Baş, boyun, bel, oynaqlar, üz və çənələrdəki ağrılardan, eləcə də sinir sistemi ilə bağlı narahatlıqlardan əməliyyatsız xilas olmaq istəyirsinizsə 077 502 0033 və ya ulduz 0033-ə zəng edə bilərsiniz. Bu arada Leyla Medical Mərkəzdə də Ləman Əlirzayeva uşaq metabolik xəstəliklər üzrə mütəxəssisə, əgər uşaqlarınızda davamlı qusma, çəki və boy artımında problem səbəbi bilinməyən qıcı olmalar varsa 077 502 0033-ə zəng edə bilərsiniz. Bir itkinimiz var idi, yeni bir itkindir. Zəhmət olmasa bağlayın, öncə bağlayın efirə. Bu arada ikili ekranlarda siz axtarışları görürsünüz. Məmmədov Rafiq Musaoğlu Krasnoyarskıda itkin düşüb. Əzimov Namik Müslümoğlu Rusiyada itkin düşüb. Mühammedov Ahmet Mahmudoğlu, Sadıqov Bəxtiyar Ramizoğlu, Əliyev Rahil Müzəffəroğlu, Abdullayev Eldəniz İldırımoğlu, Abdullayev Ağa Səlim Əbdürrəhimoğlu, Dadaşov Zöhrab, Sifayəddinoğlu və onlarla, yüzlərlə, minlərlə bu kimi axtarışlar var. Bu şəkillərə diqqətlə baxın dostlar. Əgər bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa və ya axtarışınız varsa 050 501 0147-yə zəng edin. Xanımın şəkli ekrana gəlsin. Bugün qeyd edeyim ki, bir nəfər yeni bir itkindir. Şəklə diqqətlə baxaq. Həmzəyeva Zülfiyə 3 yanvar 2026-cı ildə Göygöldən itkin düşübdür. Tanıyıb bilənlər varsa Zülfiyəni bizimlə əlaqə saxlasınlar. Dostlar, mən zəngi gözləyirəm. Zəngi gözləyirəm. Yox, nömrəni tapdılar.
O şəxslə bağlı məlumatınız varsa, bizimlə əlaqə saxlayın. Mən zəngi gözləyirəm dostlar. Zülfiyə 3 yanvarda Göygöldə itkin düşübdür. Zülfiyə 3 yanvarda Göygöldən bilirəm ki, tapırlar. Gətir mənə 500 verin, mən nömrəni tapım. Gətir. Mən %100 bilirəm. Aha. Alo. Alo. Salam əleykim. Salam. Siz Zülfiyənin nəyi olursunuz? Baldızı. Siz onun dəxməsdə verdiyim nömrəyə sən veriyim. Yox, biz indi həmən nömrə yox. Zülfiyə hansı şəkildə yoxa çıxıbdı? Necə yoxa çıxıbdı? 10 gündür evdən qaçıbdı. Daha öncələr də qaçıb, yoxsa ilk dəfədir ki, evdən qaçıb? İlk dəfədir. İlk dəfədir evdən qaçıbdı. Yaxşı, bəs tək gedib, yanında uşağı da aparıb, yoxsa necə? Yanında 5 yaşında uşaqla gedibdi, qaçıbdı. 5 yaşda oğlan uşağı ilə gedibdi. Uşağın adı nədir? Əli, Həmzəyev Əli, Röşdən oğlu. Həmdiyev Əli ilə deməli gedibdi. Həmzəyeva Zülfiyə. Yəni evdə hər hansı bir söhbət, nə bilim incitmək, hansısa bir zorakılıq, belə bir şey olmayıbdı? Yox, heç nə olmayıbdı. Sadəcə olaraq evdən qaçıbdı, bizim xəbərimiz də olmuyor. Yəni bir insan durduğu yerdən evdən qaça bilməz axı bala. Kimlərsə danışırdı, həm o telefonla danışırdı. Ailəsi varmı? Atası, anası, bacı, qardaşı onlarla əlaqə saxlamısınızmı? Bəlkə onların yanına gedib. Onlar deyir ki, bizim yanımızda deyil, qaçıbdı. Bilmirik hara qaçıb ama. Aydındır, aydındır. Təkrar əlaqə saxlayacaq. İkinci nömrə veribdilər sizə. İkinci nömrə veribdilər. Bağlayın efirə. Həmzəyeva Zülfiyə 3 yanvarda Göygöldə itkin düşüb. Dostlar, tanıyan bilənlər varsa anonimlik qorunur. 050 501 01 47-yə zəng edirsiniz. Bir daha deyirəm, anonimlik qorunur. Rahmataydı da adı. Rahmata. İndi sənə keçəcək. O da Çeçenistandan gəlib. Ratma atası Zəfəri axtarır. Ratma atası Zəfəri axtarır, amma Rəşid gözün aydın. Rəşid gəl bura. Rəşid Teşekkür ederim abla. Türkiyədən gəlmişdi. Dedi ki, qadın mənim pulumu alıb gəlib. Aysunu bağlayın efirə. Deməli, Jalə ilə Rəşidi birləşdirən Aysu adlı xanım olubdur. Jalə də gedib ora, görüb qarşısındakı yaşlı bir kişi dəli olubdur ki, bu nədir? Və geri qayıdır. Yalan söylüyor abla. Şəkillərini vermişdim mən onun ilk şəkil. Yalan söylüyor abla. Geri qayıdıb 2500 manatın pulun geri qaytarıb, geri qalan 5 bu şəkili də elə bax ona görə deyirəm, hər şəkilə inanmayın. Şu anda abla geri kalan 3600 pulum kaldı kendimden. O 3600 Jalədə qalmayıb, siz Aysu'dan alın onu. Oldu mu? Onu da hesap ettim abla ben. Vallahi 3600. belə yəni Jaləyə ilk atdığı şəkildir. Vallahi Evet, bu şəkilə baxanda elə bu bilirəm şəkil. 30 yaşım var. Bu şeklin biri. Bir də o biri şəkil. Evet, Buna biri də baxanda bu. elə bilirəm Polad Ələmdarı görürəm. Aysun xanım, xoş gördük. Geçəkdir. Aysun xanım, xoş gördük. Aysun xanım, bu nə müsibətlərdir? Bu nə müsibətlərdir?
Vallahi sizin 5. gün olan programınızı izledim. Yani o izlediğim programda o kadar iftiralar var ki hakkımda. Kim söylüyor Hakkımda o o kadar yalan. iftiraları? Tabii ki Jale Hanım. Bəli. Yəni o puldan mənim isbatlarım hamısı əlimdədir. 1 manat da o da mənə keçməyib. Hamısını Jale xanıma göndərmişəm. Əgər göndərməmişdimsə bu günə qədər, niyə Jale xanım bu günə qədər mənə bu qədər yox, bu qədər pul çatıb deyə qarşı tərəfə, yəni Rəşid bəyə deməyibdi? Yəni bu da bir sual doğurur, düzdürmü? Yəni bugünkü günü yox, mən bu qədər Ayşıq xanım, almamışam, bu bizim qədər... artıq çox bir vaxtımız yoxdur. Qısa konkret nə fikir bildirmək istəyirsinizsə, çünki Bildirmək istədiyim odur ki, Jale xanımın qarşı tərəf yaşı ilə bağlı olan məlumatı da yanlışdır. Əvvəl gündən bilirdi 55 yaş olduğunu və bütün orada sadalanan məbləğləri hamısını şəxsən özü alıbdı, yalan danışır. Yox, özü alıb deyəndə o çekləri gətirdi. Faktla danışdı Jale xanım. Faktla danışdı Ayşıq xanım. Mən də sizə faktla çekləri yarımçıq da göstərə bilərəm, hamısını göstərməyə bilərəm, düzdürmü? Siz də gətirin həmən o faktları, necə Jale faktları qoydu ortaya, siz də gətirin. Ümumiyyətlə, Ayşıq xanım, mən sizə bir sual verim. Bir qadına, bir kişinin evlənmək yolunda, bərabər yola çıxdıqları yolda xərclədiyi pulu istəməsi doğrudurmu? Pul xərcləmək söhbəti olmayıbdı burada. Burada evlilik olub sadəcə. Xanım, Ayşu bilməsin adıyla mənə filan qədər lazımdır, bu qədər lazımdır, o qədər lazımdır deyə pullar alıb. Başa düşdünüz siz məsələ nədən ibarətdir? Yəni aldadıb qarşı tərəfi. Aydındır. Artıq biz bu məsələni... danışılır, ay nə bilim xanım belə eləyib, filan eləyib. Mənim nə Jale'nin puluna ehtiyacım yoxdur, nə oradakı Rəşidin puluna ehtiyacım var. Mənim özümün şirkətimdə var, özümün işimdə var. Sadəcə səhifim odur ki, insaniyyətlik göstərdim. Aydındır. Ayşıq xanım, artıq Jale verəcəyi pulun hamısını veribdir. Geri qalan pulun da sizə aidiyyatı olduğunu deyir. Başqa sözünüz yoxdursa mən qapadacağım. Deməli, Rəşid bəy. Buyur abla. Ay Vəfa, əgər Rəşid desə ki, bütün pulu sənə verirəm, DNK-nı açacaqsan. Necə? Necə? Yox, yox. Çünki Rəşid deyirdi, pulu tam alım, DNK-nı da verəcəm. Nədir, pulu verəcəm. Əli versin sonra. Maya verəcək. Əhsən, əla, əla. Sağ ol. Çünki əslində çoxumuz pis baxırdıq, yəni qadından pulu deməli, almağa. 700-ünü gətirmişdi, 1500-ü qalırdı. Tamam abla. Bunu da saydım, alan. Jale, Rüfət bəy vermədi. Yəni, Rüfət bəy burada dedi, emosiyalara qapıldı, hisslərə qapıldı. Qapıdan çölə çıxandan sonra Rüfət bəy gördü ki, ona görə hər sözü deyəndə ehtiyatlı olun. Çünki təsirə düşüb sözü deyirsən, sonra da məcbursan. Nəysə ki, getdi və nətər aləm bir-birinə dəydisə, Rüfət bəy canlı efirdə dedi, mən vermirəm. Teşekkür ederim abla. Allah'ım razı olsun. Ne muradın varsa versin. Çocuklarına bağışlasın. Çox sağ olun. Allah sizin də muradınızı versin. Amma demişdiniz, buradakilara pul paylayacaqsınız. İndi gözləyirəm. Ben yapacağım kibarlıkları yaptım. Bir kişi var vereceğim. Necə? Ablanın ismini bilmiyorum. Günel. Güney Hanım'a vereceğim. Götekilere az çok memnun ettim. Günel'in bir dənə görüntüləri verin evini. Bizim əməkdaşlarımız bugün səhər orada olubdular. Günel bilirsiniz də Tovuz rayonundan gəlib, 4 uşaq üstündə qalıb, həyat yoldaşı xəstə, sosial yardım almır. Mən də neçə gündür valla bizim əməkdaşlarımız Tovuz rayon icra hakimiyyəti ilə əlaqə saxlayırlar, amma əməkdaşlarımız hələ ki heç bir əlaqə qura bilməyibdilər. Bu Günel'in yaşadığı evdir, bu onun vəziyyətidir, bu onun durumudur. Mən heç bir şey demirəm, sadəcə baxın, qiymət verin, özünüz baxın ki, nə vəziyyətdir.
4 uşaq sosial yardım almır. Heç bir kömək yox, işləmir. Heç bir, yəni nə bilim vallahi, Allah köməyi olsun. Bizim əməkdaşlarımız dəfələrlə əlaqə saxlayıb Tovuz rayon icra hakimiyyətindən hələ ki səs soraq yox. İnşallah taparıq, amma mən bütün imkanlı insanlara deyirəm ki, gəlin bu ailəyə yardım edək. Gəlin bu insanlar, yəni qoymayaq uşaqlar sığınacağa atılsın. Qoymayaq ki, uşaqları anasız və atasız böyüsün. O qız heç bir şey istəmir. Deyir, mənə bir süpürgəçilik işi də olsa verin. Evimdə, rayonumda o süpürgəçiliyimi eləyim, sosial yardımı alın, balalarımı başıma yığın. Başqa istəyi yoxdur. Nə villa istəyir, nə böyük pullar istəyir. Deyir, dövlətimin mənə verdiyi sosial yardımım və bir də işləyəcəm, balama baxacam. Yəni, indi ona görə Rəşid bəy də ona kömək eləmək istəyirdi. Evet abla, vereceğim. Yox, sonra verərsən, sonra verərsən. Elə birazdan verərsən, birazdan indi. Anası yox, ailəsi yox. Deyirəm ki, Günel, bəlkə ana qohumlarını axtaraq sən. Hə? Ağlama, ağlama inşallah. O qədər xeyirxah insanlarımız var ki, onlar yardım edəcəkdir sənə, kömək edəcəkdir sənə. Sən mənə de görüm, bəlkə ana qohumlarını axtaraq qızım. Başqadan qalıb. Hər dəfə yetimliyimlə mənə başıma vurublar ki, yetim heç vaxt qarnı tox olmur, yetim heç vaxt haqqını tələb eləmir, yetimliyimlə mənə çox sınağa çəkdilər. Amma bu 26 ildə özüm anayam, amma mənim özüm ana axtarıram. Heç olmasa bir dəfə anamın öz məzarını görmək istəyirəm, xoş gəlib qalıb. Mənim ad günümdə bir diləyim oldu. Deyirəm, birinci qızım, mənim ikinci anam qızımdır. Qızım sağ-salamat çıxsın. Üçüncüsü də ki, mənim qızımın heç olmasa nənə deyəndə mən ona nəsə göstərim. Göstərə bilmirəm. Vallahi göstərə bilmirəm. Ama benden gizletti. Her şeyi benden gizlediler. Gizletmeyin. Benim diyorlar ki anan 2000 yılda olup ama ölüm şəhadətnamesi 2001'de olup. Yani hiçbiri bana bakmayıblar. Ben ortalıkta kalmışam. Ortalıkta böyümüşəm. Ben yazıyı pənah verip getmişəm. Hiçbir böyüyüm olmayayım. Beni kimse paltar verende beni her türlü oyunlara kurban edipler. Çalanlardan yoruldum artık anne. Anne artık hoş gelip kalım. Ana sinatında düzse bilmirəm. Yüreğim yanır düzse bilmirəm. Derdimi kime diye bilmirəm. Ben başka. Hoş geldin kafandınızsın. Çötünüzsün. Nerede var denizsin. Şahının yanında çaresiz kalmaktı. Hiçbir var dedi. Arzulamıyorum ki balayla sınakan çekin sana. Balayının yanında acısı vaziyete düştüm. Hiçbir var. Düşmemin balası ben arzulamıyorum. Doğrudur. Yox, Günel, sən yaxşı qızsan, sən uşaqlarını atmırsan, o cür vəziyyətdə illərlə uşağa baxmırsan. Ben gazımı bir aydır zordan düzelttirmişim. Ben gaz yandırmamışım. Hep orada görüntülere bakır. Bütün kavgaşlarım histi. Ben çöldə o aybeşlərdə öz gördüm. Ben sinçidim, kamput mürəbbə bağlayıb bitirdim. Uşağım etimamızda az qalmasın. Heç olmasa bir dənə qarı tox olsun. Mənim yatmağa belə kravatım olmadı. Mən xahiş elədim. Yəqin ki, bu görüntüləri Tovuz rayon icra hakimiyyətinin nümayəndələri izləyirlər. Yenə deyirəm, bizim əməkdaşlarımız dəfələrlə əlaqə saxlayıb, amma mümkün deyil, əlaqə qura bilmirik. Bəlkə, yəni,
Nə bilim. Şkaflar, o stollar, xoşgədəqlər məni yandırmaq üçün vermişdilər ki, evini qızdır. Mən onu bir təhər qismən də olsa bir tənəcə yatmışım. Sən otur. İnşallah ki, yəni bizim Heç bir reaksiya vermir icra hakimiyyəti bu mövzuya. Bu qədər gündəmdir, ictimai rəydə, sosial şəbəkələrdə, bütün media bundan danışır. Və bilirsiniz ki, cənab prezidentin tapşırığına əsasən icra başçıları vətəndaşları qəbul edirlər və yanvar ayının 15-də Tovuz rayonunun Hacı Allı kəndində icra başçısının qəbulu var. İndi bilmirəm, Güney'in imkanı olacaq getməyə, olmasa belə, xahiş edirəm Tovuz artıq icra başçı reaksiya vermirsə, Tovuz sakinlərinə xahiş eləyək ki, orada icra başçının qəbulunda olanda ən azından bu görüntüləri göstərsin, bir telefonda açsınlar, göstərsin. Bəlkə ola bilər də bu qədər, yəni çox məşğuldur, bütün gün icra vətəndaşlarla məşğuldur, ən azından bu görüntüləri, bu videonu göstərsinlər ona. Və bundan başqa ailə həqiqətən bərbad vəziyyətdədir. Mən o gücüm yoxdur ki, onları saxlayım. Düzdür, dövlətimizin sığınacağı var. Allah dövlətimizi var eləsin. Amma Günel uşaqları sığınacağa qoymaq istəmir. Uşaq evinə qoymaq istəmir. Ona görə mən deyirəm ki, el bir olsa dağ oynadar yerindən deyib toplaşaq o evini, onun eşiyini bir normal vəziyyətə gətirək. Yəni, mən bilmirəm, insanlar, məni izləyənlər var, kömək edənlərə də mən özlərin təşəkkürümü bildirirəm. 4 uşaq ana ata ilə birlikdə qalsın. Bu imkansız ailəyə yardım edək. Onun ilk yardımını Rəşid bəy elədi. Çok teşekkür ediyorum. Nə oldu? Senin vesilenle o ablama yardımcı oluyor. Sən Xoşqədəm xanım elədi. Çünki Xoşqədəm xanım mümkün olmayan bir işi mümkün elədi. Pulu alıb qaytardı Rəşidə. Xoşqədəm xanıma 10 bal. O yardımda Jale'nin yardımı sağ olsun ki, Güner'e kömək elədi. Sen öz cübündən pul verməmişsin ona. Ya, ben içimden koparak veriyorum. Cale'nin burada hiçbir şey yoktu. Cale de benim 3600 Sən nə vaxt haqq manadım olardı? var. 3 gün öncə pulu almadan köməkləsəydi, mən deyərdim ki, sən halal olsun sənə. Kömək edibdi Hacı bəy. Sən indi elədin. Burada Hüseyin də təsdiqləyə bilər ki, o hər gün nə qədər burada olanların yemək puluna qədər cibinə qoyur. Bu qədər pul qazandı da, eləməlidir də. Əzizim Hansı. Benden önce bir ben yok arkadaşımı yine istememişim. doyurdum. Ama Ben eleyip, hayırsever eleyip, biriyim. eleyip. Ben her gün şey 4 tekerin üstünde gezen bir Güney adam. Gileyli O da yavaş giden bir adam da. 170-180 Artılamasından qazandı, gör nə qədər pul götürdü ya burada. O birisi qız vardı ya, bir dənə xanım. Türk allatmışdı onu. Bir mat ala bilmədi. Bu geldi, bütün pulunu aldı. Olar ki, Allah kömək olsun. İndi Allah kömək olmur. Sağ olsun ki, qazancından sədəqə verə bilir. Qazancından verə bilir. Aydındır. Aydındır Rəşid. Rəşid öz pulu üçün gəlmişdi dostlar. Başqasının pulunu almayıbdı. Bunu unutmayın. Adam öz pulunun arxasınca gəlib və pulunu aldı. Doğrudur və abla. bir də Ondan bir da şey... bir hayır işledim. Sen de sebep oldun. Çok Allah'ım senden Çok razı sağ ol. olsun. Mən minnətdaram ki, sən bugün aldığın o puldan o evin düzəlməsi üçün bizə yardım edirsən. Edeceğim abla. Təbii ki, biz də köməkləməyə hazırıq, nə lazımsa dəstək verəcəyik. Amma burada bir məqamı demək istəyirəm. İndi Günelin mən pintiliyinlə danışmaq istəyirəm biraz da. Pintiliyinlə. Bəli, bəli. Bir aydan çoxdur o evdə. Ola bilər. Yox, bir aydan o ev baxırıq ki, elə illərdir, bəlkə 3 ildir. Nə evin o torpağı təmin. O xala deyil ki, günü nədir? Bir dənə nəsə bir şey götürüb bir parça, oranı sən silə bilmirdin. O paltarın, bu nə gün saatdır? Hə. Hə. Ramal müəllim. Yığmışam. Hə. Amma o gördüyün otaq Eltimin şəxsi cehizidir. Oraya mən girə bilmərəm. Notari? Günay bir şey söyleyebilir miyim? Bir dakika. Bir dakika. Qardaş, bir dakika. Tamam. Hə. Ora Eltimin şəxsi cehizidir. Mən Cehiz olan yerə girə bilmirsən. Bağlıdır da. Cehizin Eltim oraya yığıb müvəqqəti olaraq evi yoxdur. Elçisinindir, deyir, ora toxuna bilir. Elçi başa düşdüm, yaxşı, ora girə bilmədi. Bəs o birisi tərəflər. Sən xala deyil ki, sən o uşaqların atdığı paltarlar, bu nə gün saat? Bir aydan 2 aydır, demək olar 2 aydır ki, Günel evdə. Sizə deyim də, Ramal müəllim, orada 4 uşaq kar çığırır, kör bağırır, aləm qarışıb bir-birinə. Ola bilər. Günelin özünün başı haydadır, onun o evə 4 uşağa baxmaq asat elə. Aydın, Rəşbək, siz nə deyirdiniz? Deyin. Şimdi takmin edebilir miyim Neyi? parasını? Parasını mı? Hı hı. Hə, təqdim edin. Verim yani. Hepsini ona mı verirsin? Hamısını? Ben vereceğim ben ya. Hamısını gedin verin.
dolar. 100 dolar. Allah mikrofon. Dua et yeter bana. Ben her gün 4 tekerin üstünde geziyorum. En yavaş gittiğim 200. 200 arabayla 200 gidiyorum. Ona göre dua et bana. Sən 200 getmə, qətiyyən. Ancak uyursam arabayla. Rəşid bəy, istəsə çıxa bilərsiniz artıq sorununuz həll. Aşağıda dinlenim abla. Hə. Olur mu? Sensin, Jale'nin pullarını almışsın. Jale'ye dua etmiyorum. Kardeşim, Jale 100 dolarla bir şey olmur. O pulu sen, kardeşim o pulu qaytar ona. Ben onu veririm. Çünkü bu halal pul kazanan kızdır, hoşnum xam, xahiş edirəm. O olmasın, ehtiyac yoxdur. Tamam, sen ver o zaman, sen ver. Verəcəm, mən o sana pulu verəcəm. Sən də ver. Ay Hacı bəy, sən də ver. Kifatını verirəm, söz verirəm mən. Yəni, ama O benim hayrım. Halallıq olmalı. Ne kadar sen hamam sütünden dostsunsan, gelirsən kızın pulunu aldın, güyəndə hamı sana olmur. Elə qəhrəmanlıq olmur. Sen o kızın hakkına gedirsən. Gücüm ona yetiyor. Gücüm ona yetiyor beyefendi. 200'le maşın sürürsən. Gücüm ona yetiyor. O günerin duasından düzəlməyəcək. O Jale kimi xanımların qəlbini qırmısan ha sen. Jale'nin kalbini kırdım ben ya. Bəli. Onu alıp buna vermene şey olmur. Bırak ya. Jale'nin kalbini kırmadım ben. Hacı sen haklı değilsen. Haklı ya bak. Bu artık öz pulunu verir. Haklı yok de gelip Pulunu alıp pul girdi onun cebine, pul onundur. Vermeden bile öz pulunu verir. Jala kimdi ki? Telefondan da aşık 40 manatı pulunu alır onlar. Öz pulunu verir 40 manatı pulunu alır. Böyle insan olur. Jala kimdi ki? İnsanlığa. Jale'nin değil. Ama sana tebrik ederim. Biz burada Rəşidə təşəkkür etməkdənsə, onun üstünə gəlirsən. Halal Üstünə olsun gəlməli ki, bu Rəşidə. mənfi Rəşid tendensiya. prinsipallığını, bir dəqiqə, Hacı. Çıxacaq bundan sonra ki, mənim pulumu qal qızla, elə şey olur. Yaxşı elədi pulunu aldı. Rəşid prinsipallığını qoydu ortaya, gəldi, parasını aldı. Və sübut elədi ki, o para üçün gəlməmişdi. Para üçün Jala kimi insanların dərsini verməyə gəlmişdi. O adam xoşbəxt oldu. Doğrudur. O adamın üzü gülüyor. Belki de hayatında ilk defa ki xoşbəxt oldu. Ne göstereyim lan ben bir de daha. Almışlar düşür. Sen onun pulunda. Selam ben kuşkurlarla şey olmuyor burada. Bir de daha. Bu tamamıyla haksızlıktır. Mənfi bir tendensiyanın əsasını koyuyoruz. Ben edirəm. Siz belə müdafiə edirsiniz. Orada bir hanım vardı. Azərbaycanlı hanım. Abi sen ne kadar konuşursan konuş. Benim buradan girer buradan çıkar. Ben bildiğimi yaparım. Hiçbir halde ben sana eləmirəm. Sen bildiğini yap. Halal pulunu kazansın. Ako söz vermişti ki ben hayata pul vereceğim. Buradaki hanımlara da pul vereceğim. Size verdim. Hanıma verirsiniz, size verip pul. Vəfaya pul verir. O hanıma Mikrofonu Sen ver çıkart. Konuşmayacaksın abi. Ben demiştim. Ben bana düşeni yapıyorum. Vəfa sənə də pul verir. Hüseyin'e sorabilirsin. Bir dəqiqə. Deyir vermiş. 20 manat. Təşəkkür edirəm. Çox sağ ol. Halal olsun sana. Demişdi ki hamısını verəcəm, amma 20 manat verdi. Halal olsun sana. Aydındır. Ben xahiş edirəm müzakirə. Demişdi ki hamısını böləcəm burada gedəcəm. Amma 20 manat deyir mənə verib cəmi. Bu xanıma verməmişsən. Bax bu xanıma deyirsən ki vermişəm, verməmişsən. Gəlin Yox, belə o bir xanıma söz deyək. verməmsən. Dostlar, bilirsiniz bu nəyə bənzədir? Görürsən ki, birinə nəsə Allah xatir kömək eləyirsən, deyir ki, filan kəs mənə heç nə eləmədi. Kiminsə kiməsə borcu var. Öhdəliyi var kiminsə qarşında. Nə söz? Kim verdiyi sözü tutub ki, o da verdiyi sözü tutsun? Əzizim, bir dəqiqə xahiş eləyirəm. Bugün atasının, anasının qəbul etmədiyi, atanın, ananın qovduğu, küçədə qoyduğu insan belə gəlib yaddan kömək istəyir. Yad ona kömək eləyir. Belə deyə, o köməyi də bəyənmir. Bir deyən də yoxdur ki, bala, sən normal adam olsan, səni anan qəbul eləyər. Və yaxud sən normal insan olsan, səni öz doğma anan qəbul edər. Sən normal adam olsan, ananın təhqir eləməzsən, ananın, valideynin üzünə ağ ola bilməzsən. İndi belə adamlar gəlir, Rəşid kimisindən, ondan, bundan belə iddia ilə ki, mənə ver. Vermirəm. Ürəyim belə istəyir, kömək etmirəm sənə. Öhdəliyim var, qarşılığında borcum var sənə kömək eləməyə. Etmirəm. Sonra, indi Rəşid də buna kömək elədi, onu etmədi. Edə bilirsiniz, siz edin. Gəl siz edin. Hacı bəy,
Siz edin, bax kömək elə. Hacı Bey, bir dakika beni dinler misin? Elmir Hacı Bey, bir dakika beni dinler misin? Heç vaxt fikrim Bak, arabayla gidiyoruz. olmayacaq da. Burada bu bayan dedi ki bunlara yardım etme. Sana da etmiyorum dedim. Gene de vicdanım el vermedi. Gene de yardımda bulundum. Onlara yardımda bulundum. Rəşid, Beraber yedik, məcbur içtik, deyil. oturduk. Ben Məcbur gücüm deyil. Jalənin 40 manatını qaytar. 40 manat. Telefon pulu var, onu da qaytar Jaləyə. Xahişəm. Dünən söz vermişdin, qaytaracağam 5-ci. Əzim. Canlı yanı söz vermişdin. Qaytar onu. Bəli. 40 manatınız da gəlmir, və bu? Ha? Jalanın 40 manat. 40 manatı yazıb, ben ekrana yazıb onu. Siyahını verib, Xoşdam xanıma verib siyahını. 40 manatı yazıb açmışam. Aydın, neyse. Jala kimi qadınları tənqid etməkdənsə, qadın müdafiə edirsiniz. Jalə hamımız nümunə kimi göstərməli ki, bax belə adamlara nümunə göstərməli. Aydındır Rəşid bəy. Rəşid bəy, sizə təşəkkür edirəm, amma heç o pula da ehtiyac yoxdur. Mən inanıram ki, bizlər yığışacağıq, o qızın o evini düzəldəcəyik. Heç ona da ehtiyac yoxdur, amma yenə də təşəkkür edirəm. Əgər bir insan birinə yardım edirsə, ona təşəkkür etmək lazımdır, şükür etmək lazımdır və Allaha şükür etmək. Ona kömək edən insana da təşəkkür etmək lazımdır. Onda Allah ruzinizi də bol edəcək, işlərinizi də yaxşı. Hacı Bey beni rencide ediyor abla onun için. Deyirəm, kaş ki mobil burada olaydı. Yeni Muradla bağlı bir məlumat verim. Bir nəfər gəldi Dağlıq Qarabağdan 1992-ci ildə uşaqlarının itməsini 2 yaş yarımlıq bir uşağın itdiyini və həmən uşağın Murad olduğunu dedi. Biz onları DNK üçün dəvət etmişik ki, gəlsinlər onlar da DNK versinlər, amma Muradın ailəsi deyil ki, Murad bizim Muraddır və gətirdiyi bir şəkil var. Şəkili vermirsən efirə? Əli ver mikrofonu ona. Xoşqədəm xanım, birincisi mən niyə bir belə arxeynəm? Mən indi o gün o DNT-dan sonra getmişəm, Çəmənliyə də getmişəm, nəzə çox yerlərə getmişəm. Sözümün canı, bu adam 92-ci ildə may ayında itir. Nətər oldu? 4 yaşında həmən uşaq gedir, imişdə tapılır. Bu nətər olur? Mən buna məhəttəl qalmışam ki, Ağdamın Çəmənli kəndində may ayında Murad itir. 1992-ci ilin may ayı belə bir uşaq imişdə tapılır. Təzlərindən bütün şəkillər, qoxum, övlad, dost, tanış, hamısı deyir ki, Muradı tapmışsınız da, gətirə bilirsiniz, gətirin. Bax, bu vəziyyətdir. Allah Allah. Yox, bu indi nətər ola bilər də, bu 92-ci ildə itdi, başa düşdük. Yəni eyni siz ayda, əminsiniz eyni ki, adamı tapdılar. Valla DNK da verildi, amma bu DNK-nın yenidən olması üçün mən sizə söz Bəlkə o vermişəm. DNK da olmaqdan ötürü Xoşqədəm xanım, Murad gəlməlidir Azərbaycana. Şəxsən mən onu 10 gün qarşılayaram, saxlayaram, yola da salaram. Mən Ruslanla o vaxtı bu haqda da söhbət eləmişdim. Ruslan dedi ki, mən Muradı göndərəcəm. Əslində Muradın onların övladı olması ilə bağlı, hətta ata bu gəldi. Keçən gün biz keçən həftə danışmışıq. Onlar da DNK verəcəklər. İndi o orada çalışaq. İndi bax belə də, burada da ki, mənə ağsaqqallar söz deyib. Mənə deyən adamlar uşaq zat deyil ki, deyəm ki. Amma onu faktı mənə dedilər. Batura dedilər, Barata dedilər ki, sizin uşaqdır. Mən demədim ki, neçənci ildə. Dedi, bax, 92-ci ildə belə bir uşaq gəldi, bizə çatdı. Bunu tək imişdi də Sağavət kişinin qardaşları demirik, başqa yoldaşlar da var, adamlar da var. Aydındır, dönəcəm, Hidayət, o məsələyə təkrar dönəcəm. Sadəcə ilkin məlumatı verdim ki, 92-ci ildə itkin düşən 1-2 yaş yarımlıq uşaqdan, 1 yaş 2 yaş belə deyək, arası uşaqdan söhbət gedir. Ata gəldi, o mənim övladımdır, DNK istəyirəm, biz də razılıq verdik. Yəni Murad işi bitməyibdir, bu davam edir. Bu Murad işi davam edir, amma vəfa imkan vermir ki, mən bu işi bitirəm, keçəm Əbülfəzin işinə, keçəm Çeçenistandan gələn qızın Ratanın işinə, nə deyirsən? Gördən mən vermirəm. Necə? Mən açmıram. Ay xanım, indi sən Nazınla oynayın. Yox, açmıram, əli versin sonra. İndi belə şey mi olur? Mən gözlüyüm ki, Vəfa xanımın keyfi nə vaxt istəyəcək? Qısa bir... Elə şey mi olar yəni? Olmaz. Biz Günelə kömək eləməliyik. Biz Günelə kömək eləməliyik, dostlar. Həmişə deyirik, bura adətən uşağını atan qadınlar gəlir də, daha çox görürsünüz ki, gəlib ki, uşağını atmağa, uşaq evinə qoymağa. Amma Günel
2 aydır o uşağın necə, belə deyək, baxır, necə vəziyyətdə baxır, uşağını atmır. Atmır uşağını. Ona görə ona kömək eləmək lazımdır. Onun evinin durumuna baxın, illərdir o vəziyyətdə yaşayır o. Amma balalarını uşaq evinə atmır. Burada bir nəfər vardı, 2025-ci biz sezona çıxanda uşağı aparıb, uşağı gətirib qoymuşdunuz mənim yanımda, düzdürmü? Uşağı uşaq evinə qoymamı istəyirdiniz, düzdür? Mikrofon verin ora. Aylin, nə oldu? Siz qoymuşdunuz da, xatırlatması var burada onun. Verin efirə. Bu sənsən, düzdürmü? Bəli, bəli. Mən də apardım, yerləşdirdim. İndi məndən nə istəyirsən? Uşaqları çıxartmaq istirdim. Neçənci həyat yoldaşın idi? Bu elə bir ki, mənim həyat yoldaşımdır. Neçənci həyat yoldaşın idi? Üçüncü. Üçüncü həyat yoldaşın idi. Bu uşaqlar neçənci həyat yoldaşından idi? Bu ikinci yolda həyat yoldaşım. Bu da ikinci həyat yoldaşından idi. Bəli. Siz nəyə olursunuz onun? Keçmiş elçisi. Allah Allah, 2 elçi birləşibdi keçmiş elçi ilə. Hanım, bu biabırçılıqdır. Bir saniyə Elmir bəy. Mən danışdım sığınacağım rəhbəri ilə. Onlar dedi ki, bu məsələ araşdırılır. Hələ sizin ailəniz, ailə vəziyyətiniz araşdırılır. Əgər ona uyğun olarsa, uşaq sizə geri qaytarılacaqdır. Çünki orada söhbət uşaqların hüquqlarından getdiyinə görə, uşaqların durumundan getdiyinə görə, uşaqlara hər hansı pis bir addım uşaqlara qarşı atılmasın deyə hələlik gözləməli olacaqsın. Uşağını niyə aparıb qoyurdun ki, indi niyə də götürürsən? Nə baş verdi həyatında? 4-cü dəfə ailə qurdun, xanım? Yox, o 10 dəfə ailə qurmuşdu. Necə? İkinci yoldaşım 10 dəfə ailə qurmuşdu. 10 dəfə? İkinci yoldaşım. İkinci yoldaşın 10 dəfə ailə qurur. Bəli. Maşallah, maşallah, yüzə doğru gedirsiniz. Ona görə o belə bir ki, mənim birinci yoldaşımın uşağını, Necə? birinci yoldaşımın uşağını zorlamaq istirdi də. Pis yollara çəkmək istirdi. Birinci yoldaşın uşaqları... Birinci yoldaşımın uşağını ikinci yoldaşım pis yola çəkmək istirdi. Bunlar da uşaqlar dedi ki, biz qorxuruq ana burada qalmağa. Həmən bu ikinci yoldaş. Bəli, bəli. Ona görə sən 3-cü dəfə ailə qurdun. Yox, 3-cü dəfə ikisi belə adam deyildi. Qaldı. Yəni ki, 3-cüsü də ki, belə yarımçıq qalmır, yaxşıdır da. Yəni o mən İndi bir yerdə yaşayırsan. Bəli, bəli. Çox şükür, çox bəli, şükür. bəli. Hə, çox şükür. İndi qızım, mən deyim də sənə biləsən. Mən danışdım, hələlik gözlə. Sənin ailən, ailə vəziyyətin, o uşaqların gedib yaşayacağı ev, şərait. Şəraiti yaxşıdır. Bəli, sənin deməyinlə, mənim deməyimlə deyil. Dövlət onu araşdıracaqdır. Mən kiməm ki, uşaq verəm? Yəni, ona görə bunu çox müzakirə eləməyəcəm. Otur gözlə. Yaxşı. Otur gözlə. Vəfa. Vəfa. Hazırsan, bunu açaq. Yox, açılmasın. Başqa işlər üzərlərinə hələ açılmasın. Əli versin. Rasim müəllim həmin ekspertiyanın cavablarının açılmasından maraqlıdır. Rasimin səsi çıxıb da imkan vermir. Rasimin səsi çıxmır, o danışır da əvəzinə. Müəllim qışqırır, Əli qışqırır, nə bilim, Ramal müəllim qışqırır. Rasimin heç səsini eşidən olmuyubdu. Rasim danışmır. Mən Rasimi burada danışan görməmişəm, amma Rasimi təmsil edir. Diləndirilib də. Səsi çıxmadığına görə, öz haqqını müdafiə edə bilmədiyinə görə. O görə nə deyir? Salam əleyküm. Deyir, açılsın. Rasim deyir. Mən istəmirəm. Rasim əldən versin sonra. Əgər istəyir, mən istəmirəm. Şübhələnmir ki, Ayxan mənim oğlumdur. Əldən də şey versin. Bir dəqiqə, bax. Xoşqədəm hanım, hakimdən mən xəstə damam. Açılsın. Ay Sehran bəy, ayda edə bir dəfə ağzını açıb qoy görək nə deyir.
açılsın. Mən xəstə adamam. Açılsın, çıxım gedim mən. Mən istəmirəm. 50-dən ver sonra. Mən gelib gələnmirəm dəqiqə başında. 50-dən ver məndə, ver aşağı açılsan. Gedib gələnmirsən. Bu söhbət bitsin. Elə çox da gedib gəlməginə. İşinizi niyə uzadırsınız ay bala? İstəmirsiniz tez açılsın. Bir dənə analiz də versin, tez açılsın. İkisi də birdən açılsın. Belə olmaz axı. Analiz nəyə verəcəkdir? Kim versin analiz? Başa düşə bilmirəm. Belə deyirsiniz nəyə versin? Analiz verilib də, analiz cavabını gözləyir. 50 verməsə heç vaxt açmayacam. Alinin analizi kimin nəyinə lazımdır mən başa düşə qisas alır məndən. Allah hamd olsun bu qız məndən qisas alır. Əli şübhələnir də. Rasim şübhələnirsən də onu da sənə vermirsən. Nəsə bilirsən ki şübhələnirsən ki qoymursan verməyə. Qurban efirdədir, hə? Sən də onda alimə davam edir. Əlim bir dənə anası olub, o da rəhmətə gedib. Haş eləyirəm, açılsın, xəstə olur. Anasından analiz verilmək istənilmir. Heç fikirləşirsən nə? Sənə bircə saniyə vaxtımız. Vəfa. Vaxt sadlar istəmirəm. Mən açılmaq istəmirəm. Əli versin sonra, vəsiyo. Başqa şurada həll Deyirsən Rasimlə sən bax burada otur danış, Rasimlə ikiniz. Yox, istəmirəm Rasimlə danışmaq. Rasimi görmək istəmirəm. Söhbət elə təkbətək. Mən xahiş edirəm, mən atamı o yana buraxmayın. Mən qoymuram. Bir dəqiqə, gəlsin. Gəlsin, qoymayın mən Çünki atamı. əlini Rasimi idarə edirlər. Rasimi idarə edirlər, gördün? Rasim, gəl danışaq. Siz xoş qadam xanım, o atam burada döyən adam, nə onun yanına buraxsın? Onunla nə söhbət edəcək? Narahat olma, orada nə bizim əməkdaşlarımız var. Əli, narahat olma. Qoymuram atamı. Xahiş edirəm. Mən atamı gətirməmişəm bura. Sən qoymursan. Rasim bəlkə getmək istəyir. Rasim gör. Nə edəcək qadına? Analiz verirsin. Sən əskərlikdə olanda o sözləri mən deməmişəm. Mən Niyə qoymur DNK? Sən əskərlikdə olanda mən o sözləri deməmişəm. Sən yanında neyinəm? O talablarında haqlıdır. Hətta o talablarında haqlıdır. Sadəcə olaraq məni maraqlandıran bir şey var ki, sən niyə? İndi deyə deyirəm ki, sən ver DNK-ni mən də asacam. Sən verəsən mən də asacam. Yana qalasın elə. Nətər? Qoymursansa qoyasında niyə qoymursansın ma? Mikrofon, Vəfa. Mən verməyəcəm DNK. Verməyəcəm mən DNK. Mən Vəfa, mikrofonsuz danışmayın. Səni də verəcəm məhkəməyə. Hə, ver də. Ver məhkəməyə. Siz harasa ver. DNK verilir, DNK qoymur Vəfa, açmağa. mən bunu açacağım. Ona görə sən Rasimlə görüş. O ev zat söhbətin də var sənin. Gəl keç. Gəlsin də. Xoşlanmıyorum, gəlsin. Xeyr. Niyə görüşür Xoşqadam xanım? Ay Xoşqadam xanım, bu insanı görmürsüz, bunun danışığını görmürsüz, bunun insan zülm eləyib buna. Bunu niyə onunla yenə görüşdürürsünüz? Mən gəlmişəm, danışsın. Təşəkkürümüz var. Gəl Leyla xanım təşəkkürüm verim. Bir dəqiqə, sakitlik yaransın. Sənin adın nədir? Əziz. Neçə yaşın var sənin? 10. Nədir sən şikayətlərin? Yaxşı nəfəs ala bilmirəm. Aha. Bir də burnumda artıq ət var idi. O boğazıma çirkli su göndər deyə dəqiqədə bir eləyirəm. Aha. Futbol oynayanda tərləyirsən, çoxlu nəfəs almaqda çətinlik çəkirsən. Marajna necə? Marajna yeməyə mama qoyur səni? Yayda. Yayda. Qışda qoymur hə? Bir zaman səni qışda da icazə verəcəyik, marajna yeyəsən. Sağ ol. Leyla xanımın sağaltdığı balalardan biridir. Xoş gəlmisən. Adın nədir? Əziz Rəhimov. Əziz, xoş gəlmisən. Əsas odur dondurma əladır. Bəli. Hələ ki yeməmişəm, yay deyildi. Hələ yeməmsən? Mən bilsəydim sənə bura dondurma alıb gətirərdim. Dondurmanı yeyəndən sonra ilıq su iç üstündən. Narahat olma, boğazın heç nə olmayacaq. Bunu da mən yeni öyrənmişəm. Necə hiss eləyirsən özünü? Danış görüm. Yaxşı, şükür Allaha. Neçə ildir deyə narahat idim, amma əməliyyatdan sonra rahat nəfəs ala biləm. Futbol oynayanda təngi nəfəs almıram. Soyuq su yaxşı içirsən. Əladır hər şey. Leyla xanımın yanına gələndən sonra sağalmısan. Belə qarda, soyuqda, çıxır çölə, şərfsiz çıxır, heç nə olmur buna. Alqışlayaq Leyla xanımı.
Təşəkkür edirəm Leyla xanım. Bu arada Cənub bölgəsindən məni izləyənlər var. 31 yanvarda Leyla xanım gəlir Lənkərana. Vaxta çox az qalıb, yerlər məhdud, qulaq, burun, boğaz problemi olanlar endoskopik aparatla gəlir Leyla xanım. 050-836-36-36 nənələr, babalar, nəvələrini Leyla xanımın yanına aparmaq istəyənlər, valideynlər, uşaqlarını Leyla xanımın yanına aparmaq istəyənlər bu nömrəni yazın. Yazın, istər Lənkəranda, istərsə də Bakıya gələndə bir lor cərrahımız var. Dünya gözəli, ürəyi, qəlbi, özü gözəl olan peşəkar doktorumuz. O Leyla Zülfüqarovadır. 050-836-36-36 da əlaqə nömrəsidir. Buyurun Leyla xanım. Mən Əzizə burun sümüyünün sınığı və burun ət əməliyyatı icra etmişik. Nəfəs ala bilmirdi. Çox sınmışdı burun forması. Dəyişikliklər var idi ki, burun əyrilmişdi. Ona biz həm burun çəpərinin repozisiyası əməliyyatını və burun ət əməliyyatını icra etmişik. Ondan sonra tam rahat alır. Əməliyyatdan öncə qulaqlarında narahatçılıq var idi, eşitməsində zəiflik var idi, axıntılar var idi, daim öskürürdü. Hal-hazırda indi neçə vaxtdır artıq əməliyyat eləmişik Əziz rahat nəfəs alır. Belə çətinliyi olan uşaqlarımızı, yəni çox görmüşəm bölgələrə gedəndə, Lənkəranda, başqa rayonlarda, yəni uşaqların narahatçılıqları varsa, burun boğaz ətləri varsa, elə uşaqlar var ki, yaş yarımdır, 2 yaşdır, yəni mütləq şəkildə bizə müraciət edə bilərlər, gətirə bilərlər. Çünki mənim cihazlarımız müasir cihazlar olduğuna görə, termovizin cihazına əməliyyat icra etdiyimizə görə əməliyyat 15 dəqiqə çəkir, yəni ağrısızdır, qansızdır, qoxmağa dəyməz və sudurqalı uşaqlardır, epileptik uşaqlardır, serebral iflicdə autizm uşaqlardır ki, hansı ki bizə müraciət edə bilərlər ki, onları da icra edirik əməliyyatı və burun əməliyyatı olunanlar rinoplastik əməliyyatında müraciət edə bilərlər. Qeyd edim ki, Leyla xanımın yanında Sən Axtaramın adından gedənlərə istər qulaq burun boğaz əməliyyatı, istər plastik burun əməliyyatlarına 30% indirim var. Bax, elə bu dəqiqə zəng eləyin. 050-836-36-36 buradan bir qız vermişdim, onun burnu Bəli, oldu. onun burnu eləmişik Sən Allah əməliyyat. onu gətir görüm necə alınızdı. Gələn həftə inşallah birinci gün gətirəcəm, bəli, odur, yəni, bəli. Gözəl bir plastik burun əməliyyatı istəyənlər. Tanımayacaqsınız. Mən açıq deyim, bilmirəm adını desəm olar mı o doktorun yoxsa yox. Bir doktorumuz var, onun da burun əməliyyatını Leyla xanımla, onun gözəl, onun yaraşıqlı, peşəkar həyat yoldaşı doktor Kamil müəllim edib. İkisi bir arada eləyiblər o əməliyyatı. O qədər mükəmməl bir burun əməliyyatı. Özümü də saxlaya bilməyib, xanıma yazdım ki, siz möhtəşəmsiniz. Bir daha Leyla xanıma təşəkkür edirəm. 050-836-36-36 Leyla xanımın əlaqə nömrəsidir. Əziz Lənkəran və Lənkəran ətrafından məni izləyənlər. 31 yanvarda Leyla Zülfüqarova Lənkəranda olacaq. Alqışlarla Leyla xanımı yola salaq və bizim fizioterapevt, reabilitologumuz Gülnar Əhmədli Meddera Hospitalındadır. 15 illik ixtisaslaşmış və Azərbaycanda barmaqla sayılacaq fizioterapevtdir. Yəni fizioterapevt adını çox eşidə bilərsiniz, amma bu sahənin əsas fizioterapevti 2-3 nəfərdir bu ölkədə. Onun biri Gülnar xanımdır və bugün də təşəkkürü var. Gəlsin görək nə gözəl xanım gəlibdir. Nə gözəl xanım gəlibdir. Buyurun. Çox sağ olun. Gözəl görən gözləriniz var olsun Xoşqədəm xanım. Elə necə ki siz gözəl xanımsınız, Gülnar xanım da onu kimi, əməkdaşları da onu kimi 2 kurs müalicə götürmüşəm, çox razıyam. Hal-hazırda da harda ağrılarınız var idi? Sinir ağrılarıdır. Bir də bel nahiyəmdə 2-3 milli qrija. Son dönəmlərdə çox var bu ağrılar. Fəsillər də dəyişəndə təzələnir deyə söz yox ki. Neçə müddət idi ki bu ağrılar var idi sizdə? Bu ağrılar 2 dəfə müalicə götürdüm. Öncədən demək olar ki 1 ildən çoxdur. Hələ bəlkə artıq olar. Amma başqa müalicələr də götürdünüz? İnanın, başqa müalicələrin valla üzünə demək kimi olmasın Gülnar xanımın həqiqətən köməyi olmadı. Amma Gülnar xanımın əməkdaşları da, özü də o qədər belə ürəkdən, elə özlərini görəndə 50% sağaldım. İnanın. Bəs elədir də, doktor birinci növbədə onun qarşılaması, danışma. Məsələn, mən sevinirəm ki, bizdəki doktorlar belədir. İstər Ramin doktor, istər Leyla doktor, istər Gülnar xanım, Sevinç xanım. Yəni, bütün doktorlarımıza gələn pasiyentlər deyir ki, biz ora girəndə rahatladıq. Elə bildik ki, öz bacımın yanında, öz qardaşımın yanında, atamın yanında. Yəni, həqiqətən, həqiqətən. İnan, elə həkimlər olub, etiraf eləyirəm ki,
onun atnaşenisi də necə deyim, münasibətini elə yarımçıq qayıtmış. Elə yaxşı, bəs elə deyirlər. Nə deyirlər? Deyir ki, alim olmaq asandır, insan olmaq çətindir. Ola bilər ki, ən peşəkar həkim olsun, amma onun qarşılaması, danışması, rəftarı, xəstə ilə ilgilənməsi bu başqa bir şeydir. Amma o da bir şey deyil. Mən bura gələn hamı ilə çox, məsələn, insanlar var ki, onların üzünü heç kəs görməz. Ancaq prodüserlərin üzünü görərlər. Mən hamı ilə danışıram, hamını qəbul eləyirəm. Görürəm ki, bu yaxşı iş deyil. İndi onu da imtina elədim. Bu ildə ondan imtina elədim ki, həsrətlə məni gözləsinlər. Siz qəlbi gözəl, pozitiv insanları çox tez duyursunuz. Allah sizə həmişə pozitiv insanlar nəsib eləsin. Və çox sağ olun və bu arada mən qeyd eləyim ki, Gülnar xanım Medera hospitalındadır dostlar. Sən axtarramın adından müraciət edənlərə xüsusi endirimlər var doktorun yanında və bel boyun ağrılarıdır, disk yırtığıdır, protruziyadır, çiyin diz ağrılarıdır, artroz, uşaq və yeniyetmələrdə onurğa problemləri, skalyoz, kifoz, bu kimi problemləriniz varsa 051 525 17 17-yə zəng edə bilərsiniz. Buyurun. Xanımımız bizə gələrkən bel və bir tərəfli ayaq ağrısı var idi. Demək, burada bəzən ola bilir ki, biz məlumat verək ki, bir tərəfli ayaq ağrısı olanda bəzən bilmirlər ki, bu bel yırtığındandır. Çox damar həkimlərinə, travmatoloqlara müraciət edirlər. Amma bu, adətən bel yırtığı və yaxud da beldə olan protruziyadan baş verir. 2 dəfə müalicə etmişik, 2 kurs, 10 gün, 10 gün. Və bunu da deyək ki, bəzən pasiyentlər gəlir, elə bilir ki, bel yırtığının müalicəsi yalnız bir reseptdə dərman yazmaqla, ağrı kəsicilər yazmaqla müalicə olunur. Xeyr, bu belə deyil. Ən azı 10 gün, ağır hallarda bəzən 15-20 günlük ardıcıl müalicə və bu xəstəxana şəraitində aparılmalıdır. Yəni evdə mən dərmanı gedim qəbul edim, bu mümkün deyil. Gün ərzində 3 ayrı-ayrı cihazlardan istifadə etmişdik Ofeliya xanıma. Həm ayaq nahiyəsinə, həm bel nahiyəsinə. Çox xeyrində gördüm, bəli, sağ olun. 2 dəfə müalicə eləmişik. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Doktor, sizə də təşəkkür edirəm və qeyd edeyim ki... Mən hamıya da məsləhət görərəm ki, Gülnar xanım kimi həkimi buraxmasınlar. Xoşqədəm xanım da sağ olsun ki, belə möhtəşəm həkimləri maarifləndirir, gəlirik. Çox sağ olun və bu arada qeyd edeyim ki, Gülnar xanım 24 yanvar Şəkidədir, 7 fevral Gəncədədir, 051 525 17 17 əlaqə nömrəsidir. Bu arada ay sonuna kimi Medera hospitalında həkim qəbulunda xüsusi endirimlər var dostlar. Bu aksiyalardan yararlanın. Gülnar xanımı alqışlarla yola salıram və kim var telefon xəttində? Zülfiyə, Həmzəyeva Zülfiyə 3 yanvarda Göygöldə itkin düşübdür dostlar. Tanıyıb bilənlərdən rica edirəm bizimlə saxlasınlar. Hal-hazırda Zülfiyənin həyat yoldaşı bizim görüntülü bağlantıdadır. Salam əleykim. Zülfiyə necə olubdur ki, evdən çıxıbdır? Daha öncələr evdən getdiyi olub? Yox xanım, birinci səfər idi. Uşağı məktəb aparmaq adından gedibdi. Bir daha yəni şeylənir də, demiş. Geri qayıtmayıb da. Aranızda bir söz, söhbət, bir problem olub? Yox xanım, yox. Heç nə olmayıbdır. Yaxşı, Zülfiyənin ailəsi onun yoxa çıxmasından xəbərdardır mı? Bəli xanım, polisə də xəbərdarlıq eləmişəm. Bəs yaxşı, nə yaxşı Zülfiyənin yaxınları onu axtarmaq üçün harasa getmir, müraciət etmir. Bəlkə sizə demirlər, bəlkə Zülfiyə həmən ata-anasının yanındadır? Yox xanım, onlar da məni sıxsalırlar üçün haradadır, görən onlar da bilmir. Deyirsən, polisə məlumat verirsən, polis özü hava olsa deyəcək. Yaxşı, bəs bu video ki var ha, bu siz atmışsınız, o nə videodur? Xanım, o maşın, həmən maşın gəlib, qapıdan götürübdür onu. Allah Allah, bu maşın götürəndə o həyətdə, o qonşu, o ətraf bilməyib bu maşın kimin maşınıdır? Yox xanım, heç kim olmuyor. Maşının nömrəsi düşüb mü o görüntülərdə? Gürcü nömrəsi xanım. Gürcü nömrəsi? Bəli. Gürcüstan nömrəsi. Ay Allah, sənə qurban olum. Yaxşı, deyirlər ki, telefonla danışırmış. Bəs bu danışdığı telefon, danışdığı adam kim olub? Vallahi bilmirəm xanım, xəbərim olmuşdu. Aydındır, çox təşəkkür edirəm. Təkrar sizi bağlayacağıq və bu arada mən qeyd edeyim ki, Zülfiyə 3 yanvarda yoxa çıxıb. Həmzəyeva Zülfiyə
3 yanvarda az yaşlı uşağı ilə birlikdə çıxıb 050-501-0147 əlaqə nömrəsidir. Tanıyan, bilən varsa anonimlik qorunur. Bizimlə əlaqə saxlasınlar. Zülfiyə, əgər məni izləyirsənsə, mənimlə əlaqə saxla. Birbaşa 050-501-0147 nömrəli telefonuna zəng edə bilərsən. Bəlkə nələrsə bizim bilmədiklərimiz var, mən sizə yardım edəcəm. Mənimlə əlaqə saxla. Zülfiyəni tanıyan, bilənlər rica edirəm. Anonimlik qorunur. Qaynar xətlərimizi görürsünüz. Bizimlə əlaqə saxlayın. Gədəbəydən də bir xanım gəlmişdi. O Asəfi axtarır. Asəf Rusiyada itkin düşüb. Buyurun. Xanım, oğlunuz itkin düşüb Rusiyada. Müharibəyə gedib. Mikrofon. Ayın 20-sindən gedib. Nə? Ayın 20-sindən gedib. Xəbər zatı yoxdur, danışmır. Rusiyada kimin yanına getmişdi? Yadımdan çıxır. Əyləşin, mən araşdıracağım. Xeyr. Əyləşin xanım, mənimlə danışmadan gəlmisiniz. Gözləyin. Çeçenistandan gələn qızımız atasını axtarır. İzləyək mi sujeti? İzləyək, bəlkə ona qədər Vəfanın ürəyinə bir rəhim düşə. Açaq bu DNK-nı. Açaq bu DNK-nı, çünki gətir o qutunu mənə. Hüseynlə bağlı o qutu artıq gəlsin ortaya. Bitsin bu sevda. Aylardır ki bu qutu buradadır. İndi bugün mikrofonsuz danışma. Mikrofonsuz danışma. Deyirəm ki, Xoşqədəm xanım, bax o qız məndən qisas alır, xahiş edirəm. Bu günləri açılsın. Açılmırsa, mən gedib başqa yerlərə müraciət elətdirib onu açdıracağam. Mən bilmirəm. İndi izləyək. Məndən qisas alır. Gözləyin dostlar. Açacağım. Əli, sənə söz verirəm ki, Vəfa razılıq verəcək və bu DNK da açılacaq. İzləyək sujeti. Adım Ratmadır. Grozny şəhərindən atam Zəfəri tapmaq üçün gəlmişəm. Anamla atam 1980-ci illərdə Tında şəhərində qatarda bələdçi işləyirmişlər. Onlar bir-birlərini seviblər, çox keçmədən ailə qurublar. 1985-ci ildə isə mən doğulmuşam. Mənim 1 yaşım olanda təəssüf ki, atamla anam ayrılıblar. Onların ayrılmasında da məncə günah anamda olub. Çünki anam çox çətin xasiyyətli biri olub. Hər adam onunla yola gedə bilmirdi. Çox sonra onu da öyrəndim ki, hətta atamın ailəsi anamla mənə Naxçıvana getməyimiz üçün bilet alıblar. Lakin anam getməyib. O vaxtdan da bütün əlaqələrimiz kəsilib. Bütün bunları da təxminən 7-8 yaşım olarkən öyrəndim. Anam atam haqqında çox danışmağı sevmirdi. Mənə yalnız atamın çox yaraşıqlı olduğunu və çox içki içdiyini demişdi. Atam haqqında bildiklərimi isə onların ortaq dostu olan anamın rəfiqəsi danışmışdı mənə. Özümü tanıyandan bu günə qədər atamı axtarmışam. Atasızlıq çox çətindir, xüsusən də bir qız uşağı üçün. Onun məndə bir şəkli belə yoxdur. Amma mən onu həmişə xəyallarımda canlandırmışam. Atamı görməsəm də onu çox sevirəm. İllərdir ki, onun həsrəti ilə yaşamışam. Uşaq vaxtından belə Qroznıda harada Azərbaycanlı görsəm, yaxınlaşıb atamı soruşurdum. İllər sonra atamın dostu olduğunu deyən Nağa adlı biri ilə tanış oldum. O atamın 2007-ci ildə öldüyünü desə də, mən ona inanmadım. İçimdə bir səs atamın həyatda olduğunu deyir mənə. Hər il Azərbaycana gəlməyi planlasam da alındıra bilmirdim. İllərdir ki, atama qovuşacağım günün həsrəti ilə yaşamışam. Ən böyük arzum atama sarılmaq, onu qucaqlamaq, qoxlamaqdır. Ata, əgər məni eşidirsənsə, görüşümə gəl. Sənsizliyimə son qoy. Bil ki, səni çox sevirəm. Ratma Groznydan gəlib. Atası Zəfəri axtarmaq üçün. 1980-ci ildə Tinda şəhərində anası ilə atası tanış olur. Qatarda bələdçi işləyirmiş hər ikisi. Onlar bir-birini çox sevirlər Ratma və ailə qururlar. 1985-ci ildə
Ratma dünyaya gəlir. 1 yaşında olanda isə atası ilə anası ayrılır. Da. Çox sonralar öyrənir ki, atamın ailəsi anamla mənə Naxçıvana getməyimiz üçün bilet alıblar. Lakin anası getmir. O vaxtdan bütün əlaqələr kəsilir. Bütün bunları da təxminən 7-8 yaşı olanda Ratma öyrənir. Anası heç vaxt atası ilə bağlı danışmayıbdı, amma atasının soyadı deyə bilərsiniz, burada çünki görmürəm. Məmmədov Zəfər. Məmmədov Zəfər Yaquboğlu. Naxçıvanlı olubdu, ailə dostları olubdu, ailə dostunun adı Nağı olubdu. Hətta deyilənə görə Şərurdan olubdu. Nağı adında bir dostu olur, o atasının 2007-ci ildə öldüyünü desə də, Ratma ona inanmır. İçində deyir, bir səs içimdə hələ də deyir ki, atan sağdır, onlar səni aldadıblar sadəcə. Hər il Azərbaycana gəlməyi planlaşdırır, amma mümkün olmur. Ailəlidir, gördüyünüz kimi sujetdən də izlədiniz, 2 oğlu, 2 qızı var. İndi atası deməli Zəfərə axtarır, Naxçıvandan, Şərur bölgəsindən olduğu deyilir, ailəvi dostları olur, adı Nağı olur. Bax, bu həyat hekayəsi bəlkə də kiməsə tanış gəlir. Gəlirsə qoy bizimlə əlaqə saxlasınlar. Ratma, səni bu illər ərzində axtarmayan bir atanı axtarmağa dəyərmi? Bu mənim hər zaman verdiyim sualdır. Mikrofonu lütfən yaxın tut və yüksək səslə cavab ver. Но я бы хотела его, но я его ищу все равно. И я бы хотела узнать, почему он меня тоже не искал. Deyir ki, mən onu axtarma səbəbi, onu niyə məni bu illər ərzində axtarmamısan, tapmamısan? Хотя бы у него и была же возможность, onun deyir, var idi чем axı больше у меня. imkanları. Mənim imkanlarımdan daha çox imkanları var idi ki, məni axtarsın. Axtarmayan atanı axtarmağa dəyərmi? Məncə, gərək heç axtarmazdım onu. Ну, стоит. Dəyir axtarmağa. Niyə? Потому что мне не хватало его всегда. Mənə heç vaxt, yəni, ehtiyac duyub da, yəni, ehtiyacım olub da atama. И другие дети, у детей я видела отцов, Başqa я всегда atasını плакала. görürdüm, mən hər zaman ağlayırdım. У меня, потому что у меня нету, есть сестра у меня есть одна, Bir bacım var mənim. от другого брака моя мама родила. Anasının ikinci ailəsindən. Больше брата у меня нету, и одна Mənim сестра. И bir bacım var, vəssalam, ayrı из-за qardaşım этого yox. мне нравится, что много семья, это большая Mənim deyir, семья. xoşuma gəlir ki, böyük Из-за ailə этого, olsun. хоть он меня не искал, но я хотела бы задать ему вопрос, O məni почему он меня axtarmayıb. не Mən искал. istəyirəm ona sual verəm ki, o məni niyə axtarmayıb, niyə tapmayıb? Он же тогда тоже работал O həmən vaxtlar проводником. işləyirdi, bələdçi işləyirdi qatarda. İndi məni Naxçıvandan izləyirlər. Bir daha deyim, Zəfər Məmmədov, hə? Məmmədov Zəfər Yaquboğlu, onun dostu da olubdu, adı Nağı olubdu. Bəlkə də məni izləyirsiniz, bu həyat hekayəsi bəlkə də tanış gəlir sizə. 050 501 01 47 əlaqə nömrəsidir. Nağı özü də Tinda şəhərində, Mustafayev Nağı, yəni həmən bu Zəfərin, Məmmədov Zəfər Yaquboğlunun dostu Mustafayev Nağı Rusiyada Tinda şəhərində yaşayıbdı. Ailənin yaxın dostu olubdu. Neysə, inşallah ki, sən atana qovuşarsan. İnşallah atana qovuşarsan. Anan sağdırmı, həyatdadırmı? Да. O istəyirmi ki, sən axtarıb tapasan onu? Но когда я ей сказала, что я обратилась в эту передачу, но она была очень рада. Deyir, mən nə vaxt ki dedim, Хотя sən раньше axtar, она amma не рассказывала мне. Я müraciət etmişəm, deyir. O çox sevindi, amma əvvəllər deyir, belə deyildi. Nəysə, Vəfa nə deyirsən? Görürsən, gəlib Qroznudan, o boyda Qroznudan gəlib. Yəni, atandan imtina indi rəsmi də başa düşmək olar da, əlinin qəlbini qırmaq Mən istəmir. kim başa düşdüm bu? Səni özün.
Özümü başa düşürüm, amma mən Qısa bir asmağı ara istəmirəm. verək. Devam edirik dostlar. Zülfiyə axtarılır. Zülfiyəni görən, bilən, tanıyanlar varsa bizimlə əlaqə saxlasınlar. 3 yanvarda Göygöldə az yaşlı uşağı ilə yoxa çıxıbdı. Deyilənə görə bir maşına oturub gedib. Bu maşın deməli Gürcü nömrəsi olubdu. Yəni Gürcüstana məxsus maşın olduğu deyilir. Nə dərəcədə həqiqətdir deyə bilmərəm, amma Zülfiyəni görüb bilib tanıyanlardan rica edirik. Anonimlik qorunur. 050 501 01 47-yə zəng etsinlər. Xüsusi sponsorumuz Mediera Hospitalına təşəkkür edirəm. Fizioterapevtimiz Gülnar Əhmədliyə təşəkkür edirəm. Qeyd edeyim ki, çox böyük aksiyalar var doktorumuzun yanında. Oynağında problemi olan xəstələrin fizioterapiyası zamanı bel və boynunda da problem varsa bu layihələr tam pulsuzdur. Hər 2 dizə iynə vurulan zaman xüsusi endirimlər var. 051 525 17 17 əlaqə nömrəsidir. Mədə bağırsağınızda problem varsa, köpdən əziyyət çəkirsinizsə, qan azlığından, anemiyalardan əziyyət varsa, o zaman Ramin Bağırov var. Bizim peşəkar doktorumuz Mediera Hospitalındadır və bu problemlərdən əziyyət çəkənlər Sənaq Daramın adından gedənlərə xüsusi endirimlər var. 099 363 26 46 əlaqə nömrəsidir. Oftalmoloqumuz Cahit Şabbazov 17 yanvarda Naxçıvana gəlir. Göz əməliyyatları və icbari sığorta ilə əməliyyatlar olacaq. Mən də onunla birlikdə gələcəm. 31 yanvar 1 fevral isə Zaqatalada olacaq. Doktorumuz icbari sığorta ilə əməliyyatlar edəcək. 050 805 15 15 əlaqə nömrəsidir. Zob doktorumuz Xəqani Həsənovun yanında. Zəhərli zob, düyünlü zob, hamiləlikdə zobbay yox deyə bilərsiniz. 050 603 81 82 əlaqə nömrəsidir. Uroloq androloqumuz Bəxtiyar Hüseynovun yanında uroloji androloji böyrək daşı əməliyyatlarını icbari sığorta ilə etdirə bilərsiniz. 055 694 40 50 əlaqə nömrəsidir. Lor cərrahımız Leyla Zülfüqarovanın yanında. Uşaqlarda, böyüklərdə qulaq, burun, boğaz əməliyyatı. Eyni zamanda plastik burun əməliyyatı istəyirsinizsə 050 836 36 36-ya zəng edin və əziz Lənkəran 31 yanvarda doktorumuz Lənkərandadır. Beynəlxalq Təhsil Mərkəzinə təşəkkür edirəm. 40 növ təhsil xidməti və Azərbaycanda bu bir ilkdir. Qeyd edim ki, çox kurslar, hazırlıq kursları, dil kursları, eyni zamanda heç bir imtahan vermədən dünyanın ən məşhur universitetlərinə qəbul 051 401 44 43 əlaqə nömrəsində həkim kosmetoloqumuz Nigar Sultanovanın yanında. Qırışlara yox deyə bilərsiniz. 17 yanvarda da Naxçıvandadır. 051 444 0017 əlaqə nömrəsidir. Kapital Bank'a təşəkkür edirəm. Kapital Bank'dan maaş və pensiya kartı olanlar çoxlu bonus qazanacaqlar. Bunun üçün hər ay bir bank tətbiqinə daxil olmaq, bir bonus kateqoriyaları seçmək və həmin kateqoriyalar üzrə ödəniş etmək lazımdır. Regen Bakı Kök Hüceyrə Mərkəzinə doktorumuz Aytən Əliyevaya təşəkkür edirəm. Kök hüceyrə ilə uşaqlarınızda əgər serebral iflic varsa, autizm, insult sonrası nevroloji fəsadlar, baş, boyun, bel ağrıları, oynaq problemləri, Parkinson xəstəliyi, xroniki yorğunluq və cavanlaşma, kök hüceyrə ilə, bax, bütün bunların hər biri ola bilər, sağala bilər, övladlarınız və özünüz gənc ola bilərsiniz. 077 502 0033 əlaqə nömrəsidir. Təşəkkür edirəm bugünkü geyimimə görə. Las Vegas'a təşəkkür edirəm. Xanımlar, bir-birindən gözəl geyimlər var. İnanın mənə ki, Las Vegas'a getməklə siz gözəl geyimlər, zövqlü geyimlər qazanacaqsınız. Həm ziyafət geyimləri, həm gündəlik geyimləri, məkanı, ünvanı Las Vegas'dır. Başkəndə təşəkkür edirəm. Qeyd edeyim ki, Başkənd Restoranlar qrupuna mütləq gedin. Həm mükəmməl mətbəx, həm mükəmməl keyfiyyət, xidmət. Memar Əcəmidə, Nərimanovda, Ağşəhərdə, Başkənd Restoranlar qrupunda ailecə gedin, sonra mənə çox sağ ol deyəcəksiniz ki, belə bir restoranı sizə təqdim edirəm. Bugün yenə də mən təşəkkür edəcəm. Vəfanı bugün bəzəyən, saçını, makyajını edən studiyadır. Bay Sevda xanım, sizə təşəkkür edirəm, minnətdaram. Xanımları gözəlləşdirin, təmənnasız özdə gözəlləşdirin. Bax, belə qəşəng bəziyib, qəşəng geyindirib səni. Gəl sənə ant vermişəm göydəki Allaha, açaq bu DNK-nı, bitin getsin bu məsələ. Əlinin bir sözü ilə mən Kürdəmirdən bura gəldim, verdim, əli də versin. Əli məndən artıqdır. Sən mənim işimə qarışma.
Mənim işimə qarışma. Sən kimi çox sözlə and verdirəm, mənim işimə qarışma. Kimi sözlə and verirsən? Mənim canım yoxdur səninlə dirəşəm. Yox, kimi sözlə and verirsən? Mənim işimə qarışma. Yox, sən bu yetimdən nə istəyirsən deyə bilərsən. Başa düşmürəm. Başa düşmürəm. Niyə qarışmasın ki? Niyə qarışırlar da? Qarışa bilir, bax bunlar qarışa bilir. Bu qarışa bilir, bu qarışa bilir. Niyə qarışmasın ki? Niyə qarışmasın? Ay xanım, hara gedirsən? Ay xanım, gəl bura. Ayra Elmir, sən gətir, bəlkə onu sən gətirir. Ay xanım, gəl bura, açaq bu DNK-nı. Belə şey olar. Bax, burada da göründüyü kimi, bunun bir narahatçılığı var ki, bunun bir problemi var ki, ona görə də istəmir açılmağını da. Başqa nəyə görə ola bilər ki? Gəlsin. Yox, heç bir haqqı yoxdur. Sən nə imkan vermirsən? Heç bir haqqı yoxdur. Sən getsinlər söhbət eləsin. Niyə verməliyəm? Mən DNK verdim, niyə verməliyəm də mən DNK? Nə səbəbə? Səbəb nədir? Hər şeyə bir qrup qoyursan. Ay qardaş. Bir rica edirəm. Bir. Mən də səbəbə DNK verməliyəm. Mən bura gəlmişəm ki, atamı götürüb gətirmişəm, düzdür? Atam deyir ki, DNK açılsın, DNK verilib, açılsın. Uşaq bunundusa, aliment verilsin. Məndən nə DNK? Mən anamı görüb, mən anamı üstünə şər atıram, mən anamı pisliyorum. Mən anamı görüb bu. Mən anamı görüb bu. Mən anamı qeyrətli qadın olub. Mən anamı görüb bu. Verilişin başından da bunların bura gəlmə səbəbləri bəlli idi. Uşaqla bağlı narahatçılıqları var idi və başdan da bundan gəlib. İndi cavab çıxana yaxın və yaxud da cavab çıxıb, bu qadın özündən başlayır oyun çıxartmağı, işi uzatmağa. Ya vaxt uzadır. Nəyə görə vaxt uzadır? Çünki narahat da analizi nəticəsindən. Əgər analizi nəticəsindən narahat deyilsənsə, özünə güvənlirsənsə, deyən onun açısında burada nə problem var? Özünə tam güvənir, inanır. Tam güvənmir özünə. Mən açıram, problem yox. Yox, Vəfa onsuz da özü dedi ki, o DNK belə Rasimin xeyrinə, mənim ziyanıma da olsa, mənə heç ilgiləndirmir. Bəli, razı. O öyrəşir, bilirsiniz. Gəlin bir dəqiqə Ramin bəyin sujeti var, onu izləyək. Nədə qida varından yemək getmir. Ramin doktoru televiziyada Xoşqədəmdə görmüşəm. Ona görə gəldim onun yanına. Hardasa 5-6 ildir. Zulümü çəkirəm mən. Yaşda, quruda geçmir. Əziyyət çəkirəm, bəli. İnşallah indi müayinəniz olacaq. Bəli, oynayacaq. İndi ümidlə gəlmişəm. Sağ olun. Nəfəs alın. Deməli, qeyd edeyim ki, bizim dəyərli doktorumuz, peşəkar doktorumuz Ramin Bağırov Medera Hospitalındadır. Bugün vaxt edib bizə heç olmasa həftədə bir dəfə gəlib insanları məlumatlandırmaq üçün və belə bir peşəkar həkimi də mən sizlərə təqdim etdiyim üçün çox xoşbəxtəm. Çünki Ramin Bağırov kimi doktorları təqdim etməyə ehtiyac var. Ona görə ki, bugün mədəsində, bağırsağında problemi olan yüzlərlə insan var, doktor. Onları doğru yönləndirmək lazımdır və onları gələcəkdə ən ağır xəstəliklərə, ciddi fəsadlara yol açan bu xəstəliklərdən, bu problemlərdən qurtarmaq üçün peşəkar bir doktor var. Buyurun, doktor. Çox sağ olun, Xoşqədəm xanım. Mən sizin verilişə öz təşəkkürümü bildirirəm. Çünki sizin verilişin sayəsində nə qədər insanları mən xilas etmişəm. Nə qədər insanlar müraciət edib, verilişə baxın, müraciət ediblər, onları əməliyyatdan xilas etmişəm. Ona görə mən sizə təşəkkür edirəm. Siz özü də bilirsiniz ki, mən xalqımı, millətimi sevən insanam və həkimliyimlə qürur duyuram ki, insanların sağlamlığının keşiyində dururam. Məsələn, bu xəstədə qida kesinməzliyi, yəni yeməyin ilişməyi, tez-tez qaytarmalar olurdu. Buna biz elmi dildə axlaziya deyirik. Qida borsa mədənin arasında sfinkter daralması. Və buna əməliyyatsız, yəni balon dilatasiya ilə vəziyyətdən çıxarmışıq, indi normal qidalanmağa başlayıb.
Mən təşəkkür edirəm bir daha sizə, doktor, və bu arada qeyd edeyim ki, bizim dəyərli peşəkar doktorumuz Medera Hospitalındadır. Sən axtarıramın adından müraciət edənlərə 30% indirim var. Əgər mədənizdə, bağırsaqlarınızda problem varsa, gözləməyin ki, bu ciddi fəsadlara yol açsın. Pərvanəni yəqin ki, xatırlayırsınız. Aylarla mədə bağırsağında problem və sonra da ağır xərçəng xəstəliyindən, hansı ki artıq müalicəsi də effekt verməyəcəkdi, dünyadan köçdü. Ona görə də mədə bağırsağınızda problem varsa, Ramin Bağırov var, Medera Hospitalındadır, 099 363 26 46 əlaqə nömrəsidir. Bu arada deyim ki, Medera Hospitalında nevroloqumuz Sevinç Məmmədovaya da müraciət edə bilərsiniz. Türkiyənin ən məşhur klinikalarında çalışıb. Başınızda ağrılar varsa, miqrenindən, yuxu pozuntularından, beyin qan dövranı pozğunluqları, epilepsiya, qıc olma, panik atak, yorğunluq, stresdən əziyyət çəkirsinizsə 055 754 11 66-ya Sevinç Məmmədovaya müraciət edə bilərsiniz. Neyrocərrahımız Əli Osman Qədimbəli 16-17 yanvarda deməli gələcəkdir Gəncəyə. İndidən qeydiyyatdan keçin və qeyd edeyim ki, bel boyun qrijası və implant əməliyyatlarına 30% indirim var yanında. Sığortada olan bütün açıq əməliyyatlar isə tam ödənişsizdir. 055 296 66 68 əlaqə nömrəsidir. Fizioterapevtimiz Gülnar Əhmədli 24 yanvar Şəkidə, 7 fevralda Gəncədə olacaq. 051 525 17 17 əlaqə nömrəsi. Oftalmoloqumuz Cahit Şahbazovla birlikdə 17 yanvarda Naxçıvana gəlirik icbari sığorta ilə. Göz əməliyyatları olacaq. 31 yanvar 1 fevral isə Zaqatalada bu əməliyyatları Cahit Şahbazov həyata keçirəcək. 05805 15 15 əlaqə nömrəsidir. Zob doktorumuz Xəqani Həsənov 14 yanvar Salyana gəlir. İndidən qeydiyyatdan keçin. 17 yanvar Şəki, 1 fevral Quba, 7 fevral Bərdədə olacaq. 056 81 82 əlaqə nömrəsidir. Lor cərrahımız Leyla Zülfüqarova 31 yanvarda Lənkərana gəlir. Uşaqlarda, böyüklərdə qulaq, burun, boğaz əməliyyatı, ümumiyyətlə qulağında, burnunda, boğazında problemi olanlar doktorumuz endoskopik aparatla gəlir. Müayinələr elə oradaca həyata keçiriləcək. 050 836 36 36 əlaqə nömrəsidir. Həkim kosmetoloqumuz Nigar Sultanova 17 yanvarda o da bizimlə birlikdə Naxçıvanda olacaq. Qırışlara yox demək istəyən xanımlar, əl üz baxımı istəyən, saçı tökülən və həkimimiz Nigar Sultanovanın qəbuluna düşmək istəyən Naxçıvandan 17 yanvarda gəlirik. 051 444 0017 Nigar Sultanovanın əlaqə nömrəsidir. Bu aksiyalardan yararlanın. Zülfiyənin şəkli ekrana verilsin. Zülfiyəni tanıyıb bilənlərdən rica edirik. 3 yanvar Göygöldə balaca uşağı ilə birlikdə bir maşına minib və gedib. Son görüntüsü budur. Tanıyan bilənlərdən rica edirik. 055 101 01 47-yə zəng etsinlər və anonimlik qorunur. Zülfiyə özü məni izləyirsə, Zülfiyə yanındayam. Kömək etmək istəyirəm. Ayşad, mikrofon var mı Ayşadda? Bu arada Günelə də, hələ də icra hakimiyyətindən heç bir xəbər yoxdur. Əməkdaşlarımız deyir ki, hələ ki bizlə Tovuz rayon icra hakimiyyətindən heç bir, çünki biz onunla bağlı əlaqə qurmaq istəyirik. Heç bir məlumat yoxdur. Xoş gedəm xanım, məni kimi kasıb tapamayacaq, heç inanmıram. Mənim ümidim son 3 gündə ən azından ümid eləyirdim ki, bir dəfə deyər ki, ay qızım, maddi yox, mənəvi yandayım, onu da görmədim, inanmıram. Yəni mən son ümidimi İnşallah o görüntülər ki, ekranda gedir. Sizə sığınıb gəlmişəm. Yox, mənə güvənmə, mən kiməm ki, bizim tamaşaçılarımız, xeyirxah tamaşaçılarımız, sənin bu evinin düzəlməsi, bu evinin, belə də, o 4 uşağın ata-ana yanında böyüməsi üçün bu ağır, inanmıram ki, indi belə evlər var, belə vəziyyət var. Belə bir vəziyyətin düzəlməsi üçün yəqin ki, kömək edərlər, amma yenə də Tovuz rayon icra hakimiyyəti ilə əlaqə qurmağa, ta sən burada olduğun müddətcə biz hər gün əməkdaşlarımız zəng eləyəcəkdir. Hər gün əməkdaşlarımız Tovuz rayon icra hakimiyyəti ilə əlaqə qurmağa çalışacaq və inanıram da ki, nəhayət ki, bir gün bu sürücünün dediyi kimi toplantı bitəcək, icra başçısı və ya görevləndirdiyi hansısa nümayəndə bizim əməkdaşların telefon zənginə cavab verəcəkdir. Ən azı suallarımıza cavab verəcək. Mən buna ümid edirəm.
Həm də ümid edirəm ki, kimsə çıxacaq və deyəcəkdir ki, Günel, kömək eləmək istəyirəm. İndi keçək Ayşad, Hüseyin. Bəli, xoş gələm. Çıxmalıdır da işdən. Tam dəqiq o sözü dedin də Ramalın yanından. Sözündə qalır. Restoranda bir hadisə baş vermişdi, xatırlayırsınız da. Zəng gəlmişdi. Düzdür? Xoşgədəm xanım, mən təklif edirəm ki, Ayşad geçib bir ay qalsın anasının yanında rayonda. Ondan sonra özünə gələr, Allah qorusu gələr Bakıda. Belə həkimlər də müdaxilə eləsin, mümkün deyil bunu. Bir ay məndən ayrılıb qalsın, uşağı da verirəm ona. Alimentin, yeməyini də verəcəm, içməyini də verəcəm, hər şeyini eləyəcəm. İstəyir lap çəkiş də eləyərik. Geçsin bir ay qalsın anasının yanında rayonda. Ondan sonra gələr, onun rəftarına baxarıq, mən qərarımı da onda verərəm. İşdən çıx, nə bilim, neynə. İşdən çıxıb oturacağım yanında, neynəyəcəyik? İşdən çox iş var. Qaldı, qalmadı. Mən bahanə axtarmıram. Mən eləyim. Bunu belə elə, o evdən çıx, hoşuma gəlmədi. Çıxdıq. Bunu buradan eləməlisin, bunu da eləsin. Səbəblər var idi, səbəbsiz yerə deyil. Səbəb heç şey yoxdur. Xahiş edirəm, xoş gələm xanım. Özün edirsən, mən deyil. Bir ay geçsin anasının yanında rayonda qalsın. Sən çox şey xahiş edə bilərsən. Sən də qalmasan onlarla. Yox, mənim nə işim var Samuqda? Mən qaynanın evində nə işim var? Sən çünki bu mühit səni dəyişdi. Sən əvvəl belə deyildin. Sən bu xanıma artıq səncə xanımın üçün baxmırsan. Məsələ odur. Sən onu qəbul eləmirsən. Bəli, işdən çıxmasa belə, yəni sən artıq dəyişmirsən. Yox, əslində sən özündə axtarmasan, heç problemi. Allah, heç mən salam verməm o işçi yoldaşlarıma. Artıq ilk gündən belə deyim də belədir. Salam bir də müəllimələr gələndə salam belə gəlir. Hər zaman qısqancı, daha aşağı. İşçilərlə mən əlaqə qurmuram. Hüseyin, həmən gün sənə zəng eləyən qız kimi idi? Hardasa Ayşada da biraz haqq verirəm. Valla, xoş gələm xanım, Quran haqqı mən tanımıram. Deyik, danışmışıq Hacan sağ olsun. O vaxtlar deyik. Mesajı hanı? Mən tanımıram valla. Bax, o mesaj hanı? Verin efirə. Yo, ver efirə. Salam, mənim şəklimi Xoşgədəm xanıma veribsiz. Mənim məqsədim kiməsə pislik eləmək deyil. Həmin günü də sənə problem yaratmaq istəmirdim. Sadəcə hal-əhval üçün yazdım və səhv etdiyimi düşündüm. Yoxsa mənim başqa məqsədim yox idi. Kim idi bu səndən hal-əhval tutmaq? Valla Xoşgədəm xanım, Quran haqqı tanımıram. Bir şəxsiyyət olaraq tanımıram. Ay qarış, bu burada elə yazır ki, səni tanıyır. O məni tanıya bilərim, mən onu tanımıram. Bilmirəm. Gəlsin də Elmir Bəygil içəri daxil olsun. Mən verməmişim şəkilini. O sual verirdi ki, Xoşgədəm xanım keçən həftə burada dedi ki, ötən həftə. O şəkili biz əldə etdik, qızın şəklini əldə etdik. Əldə sən vermişsən şəkili onu, məndə şəkil yoxdur. O mənə 2 dənə şəkil atmış, haqqını düşünmək bir olub. Niyə susursan? Gəlin Elmir bəy. Nəyi bilirsən susursan Aylin? Dəqiqdir. Dəqiq, gəl bura Aylin. Gəl bura. Mən əlindən gələnliyirəm, mən bilirəm axı sən nəyisə bilirsən. Gəl, səni çağır. Əli biraz o tərəf. Aylin, sən bu ailəni izləyirsən də, düzdür, mikrofon gözləyir. İzləyirəm, hə. Belə TikTokda qabaqlı. Səncə Hüseynə inanmamaq olar, düzün denə? İnanmaq olmalıdır. Hüseyni, siz başa düşürəm, Ayşətdə biraz elə bir ki, problem var. Problem sənin özündədir. Bütün gün yoldaşımın TikTok səhifəsində bitmisən, ağlına gələni yazırsan, bloka gedirsən, yenə çıxırsan. Bloka girirsən, bir də çıxırsan. Özünə hörmət elə də. Nə işləyirsən yoldaşımın səhifəsində? Nə gəzirsən xanım? TikTokda indi kimsə mən durub Hüseynin səhifəsinə girəm. Xoşgədəm xanım. Mənim yoldaşım Ayşə, sən niyə bu problemi yaradırsan? Bir dəqiqə Xoşgədəm xanım. Bəzi bilmədiyi şeylər var. İcazə verin. Kimsə kiminsə səhifəsinə daxil olursa, bu deməkdir ki, Arxasıca gedir. Sən kimsən ki, mənim yoldaşımın arxasıca gedirsən? Ona görə deyirlər ki, insanlar bir-birini orada izləyir.
yoldaşımın yanında nə gəlir? Bir dənə söz deyim də. Adama deyək. Uca Ayşət ağ eləyirsən, mən sənin qabağında uşaq deyiləm. Övladını fikirləş, mən övladım fikirləşdiyim kimi sən də övladını balacasan. Yaxşı. Ay xoş qədəm xanım. Yaşlı kiçiksən amma özündən böyük söz hərəkətlər danışacağam. edirsən. Ola icazə versən. Sən kimsən ki? TikTokda mən hər gün canlıdayım da. Mənim Bəli, gəlirim orada bəli, da bəli. PK-lar oynayıram. Bəli. Bir-iki dəfə PK oynamışıq. Hüseyin. Ya o udub, ya mən də. O da udub, mən də udmuşam. Bizə hədiyyələr atılıb da. Bəli. Məni uduzdurmaqdan ötürü ona atıblar, dəstək olublar. Hər nəysə, hər nəysə. Belə. də Yəni oynayırlar. TikTokda çox yayıncılarla oynayıram, tanınmışlarla da. İndi onda da görmüşəm 1K adam var, məndə də 2000 adam olub, atmışam, oynamışıq. Bu eyib bir şey var. Məsələ eyibdən getmir. Sən kimsən ki, məni təhqir edirsən? Mən səni harda Övladının təhqir yanında. eləmişəm? O 5 yaş uşaq səndən nə tərbiyə götürsün? Harda təhqir eləmişəm səni? Bəli, sübutları var. Həm yoldaşıma belə deyim, rişxəndə qoysan, məsxərəyə qoysan, həm də ki məni. Hamısı Nəyi? sübutları Hamı var. danışır, Kayıtlar da var, yayıncı şəkillər kimi- də var. İstəyirsinizsə buyurub göstərə bilərəm. Ay Hüseyin, mən səni narahat eləmişəm. Bunları izləyirdin Mən sənə pis söz demişəm, Hüseyin. Ayşət, Bəli, sən məni bir təhqir dəqiqə. eləmisən, təhqir etdiyinə görə Ayşət, cavab səndə verəcəksən. problem var, Harda necə psixoloji lazımdır? problem var səndə. 5 dənə Ayşət, səni izləyirdin. Hacı bəy də siz O Elifdəydiniz. mənə maraqlı deyil. Mənə gəlib izləyicilər deyirlər ki, o məndən danışır, onun kayıtlarını atırlar. Sən kimsən ki, məndən danışırsan? Bununla neçənci Mən sizdən danışmamışam. Mənim canlıma yazıblar ki, məni özünə Aylin səslənmə, xəbərim yaxşı var, sən? filan kəslər boşanır. Mən də demişəm ki, mən burada günahı, mən psixoloji problem var. Mən görürəm ki, sənin psixoloji problemin var. Kimsən? 22 yaşın var, yaşda azsan. 22 yox, 23 yaşım var, ad günüm o. 23 yaşın var, amma 23 qrama çağlın yox. Valla deyirəm, mənim uşaq baxmağımda göz qabağındadır, tək başına. Mənim Mən də uşağım tək da başına göz baxıram da qabağındadır. uşağıma. Evimə Nə də gəl var ki? təmizliyimə bax, ailəm də göz Mən də baxıram da, qabağındadır. nə olsun Başa ki? düşdün? Uşağınla maraqlandı. Amma sən kartoşkaların cücərib, gəl mənim bir dənə canlıda pişirdiyim yeməklərə bax, gəl mənim də evimin təmizliyinə bax. Mən özümü eyni yerə qoyma. Başa düşdün? Cücərib cəmat roltun yeyirsən Elədiyin görə. təhqirlərə görə kimlərin qabağında cavab verəcəksən Düz özün. demişəm, nə demişəm, düz demişəm. Ayşət. Mən də nə edirəm, eləyəndə görə biləcəm. Ayşət, mən bu qutunu bura elə-belə gətirmədim. Çünki artıq istəyirəm bir məsələni açıqlayım. Amma Hüseyin belə bir təklif verdi ki, Ayşət bir ay getsin, anasının yanında qalsın. Hüseyin çox təklif eləyə bilər. Mənim hansı təklifim real olub ki, onunki də təklifi real olsun. Mən getmirəm. Niyə getməliyəm ki? Niyə yoldaşımı tək qoyub getməliyəm? Sübutu var o təhqirlərlə bağlı. Ay Ayşət, sənin sübutun var, deyirsən var. Necə? Hansı sübutun var ki, səni təhqir ediblər? Hər bəli sübutlar var. Hardadır? Götür baxın. Bəli var. Şu ən gözəl Amma etdiyi tərifli təhqirə yolun görə üçün cavab deyilər. verəcək kimlərə necə lazım. Gətir görək, sübutlara baxaq görək. Hara gedir? Gəl. Anaya mikrofonu ver Ayşət. Anaya ver mikrofonu. Yox, ən gözəli Xoşenem xanım, valla budur. Bir ay Buna- bəlkə Bəli. Hüseynin dediyi kimi. Mən qutunu da açım, hər şeyi elan edim. Sən get bir ay istirahət elə. Yox, hələ açılmasın qutu. Bax, çox qırğın. Mikrofon. Hələ qutu da açılmasın, bir görək sonra. Aparırsan Onsuz qızını da bir bir ay. xoş günümüz ona ki, axırı zibil çıxır. Gedirsə də aparıram, yapamıram. Bax, hər bir şeyini eləyirəm. Bax, bütün bazarlığını da eləyirəm Xoşenem xanım. Nə lazımdır Görəm, edirəm. məqsəd nə qədər ailə Məqsəd olsa da o- çirkin üsullar haqq qazandıra bilməz. Mənim müəyyən şeylər var, bəsdir də, məni danışdırma. Nə müəyyən şeylərin var ki, mənim Mən nəyim var ki sən getmirəm. yanında? Mən getmirəm. Niyə getməliyəm? Sən tək Getsin, qoymalıyam. dincəlsin də, məni də rahat buraxsın, özü də rahat Getmirəm, buraxsın. niyə Mənim cəsəmdən getməliyəm? pozulub, 100 dənə xeyri yoxdur. Oo. Hüseyin Mən uşağı da dediyim icazə olsa nə verirsən də oldu? apar. Bəli, getsin Xeyr, getmirəm, bir ay getsin. Başım deyil eləmirəm, Ayşə, valla bax, bir gəlsin, 20 günlük get. Getməyəcəm də, bu qədər. Sonra Onu Xoşenem xanım, mən xahiş edirəm sizdən, qurban ol, baş söyləyim. Mənə elə yeri qoyun ki, bu bilməsin o yeri. Nə Mən onu ya belə eləyək də. nə etməyə çalışırsan? Məqsədin nədir? De də. Səni harda itirim ay Hüseyin? Mən ancaq tapıram, itirə bilmirəm. Ayıb olsun sənə. Danışdığı sözə bax. Həqiqi yoldaşım Mən səni mənəm. itirim, Ayrı mən- qoyma, heç TikTok'a da girməyəcəm. Qalanlar deyil. Mən liş bir TikTok'u biraz başım sakitləşsin, qoy görsün TikTok'dayam, TikTok'da. Mən ayrı qoy, bu bilməsin mən olduğum yeri. Mənə
maraqlı Mən də deyil. məcburam belə. İşimə gelin Mənə gəlim bura. maraqlı deyil. Başa düşdün? Yəni Ayşad. Liftdə 4 nəfər var idi. Tək deyildik ki. 5 nəfər idi liftdə. Yaxşı. Alevin yanında o, Əli xanımın gəl yanında bura. o. Getdin liftə. Hər dəfə yanındayım. Sən oğlan deyirəm atasısan. Mən də yaşamaq istəyirəm də. Sabah gör sənə nələr deyəcək. Nə deyəcək? Uşaq sənə deyəcək. Get qal, bir ildən göz sonra uşaq qaça gələcək yanıma məni. Başıram xan, mən şahidim. Bunlar bir getdilər. Niyə? Cavab versin, yaxşı. Qoyaq tok kənara. Niyə getdin bəyə? Ailəm burada, uşağım burada. Şübhələnməlidir də bu səndən, qardaşım. Mən liftə nə edəcəm onu? Bayağı burada da getməyim bilir. Yoldaşınla bir, sən çünki barışmaq istəmirsən. Sən artıq beynimə taxmın, mən boşanmalıyam. Sənin düşüncən odur. Bu da ki, ailəsini qoymağa çalışır, tək başına. Yəni bu Hüseyin hansısa addım atanda elə yanında aşı bitməlidir. Əlbəttə. Elə şey barışmağı boşanmağı belə yaşayış olar. Belə olmaz. İşte bu yoldaş bunu gütsün. Liftə gütsün. Ondan sonra nə yatanda gütsün. Nə necə olacaq? Ölürsən də onun isə də fakt. Mən onu güdmürəm. Yaxşı. Ay xoş gedirəm xan, bu qurban ol. İzləyici dedi ki, Qardaş bir dəqiqə gözlə. Bir dəqiqə gözlə. Bir saniyə. Başınıza dönüm. 63 yaşım var. Mənə qədər sənin pulun yoxdur, yeməyə qədər şəraitin yoxdur. Ola da bilməz. Bir. Xoşqədəm xanım bilir. 12 ildir yoldaşımdan ayrı yaşayıram. Hələ mən onu məhkəmə qabağına çıxartmamışam. Bəli. Bugün belə ağlayır onun çünki deyir barışmaq istəyir. Övlad deyir. Kişi arvadın gətirib burada müzakirəyə qoymaz. Yekə kişi söz. Məhkəmə var. Mən müzakirə qoymamışam. Mən arvadı müzakirə elətdirmə. Qışqırma ya. Müzakirə yox. Gətirmişsən. İkinci sən mən gətirməmişəm ay kişi. Bilirsən nə var nə yox. Ay qışqırmaq lazım deyil burada. Yaşım var amma başım yoxdur. Bir dəqiqə amma Elşad. Sən onu səs edin. Mən gətirməmişəm, o özü gətirib. Mən gətirməm. Bir dəqiqə. Musiqinin səsini alın. Elşad. Yeməklərin adını niyə çəkmirsən? Elşad, sənin bir çox şeylərdən... Olmaz belə şeylər. O kişini mən kişi saymıram. Bu o həddə çatır. Gəlin bu özdə bələyət kazandırsın. Bu elə eləyir. Respublika Topsavazı TikTok'dadır. 2 dənə də qız mən böyütmüşəm. Hərəsinin alt Bakıda hamısının evi də var. Altına xarici... Yavaş. İxtiyarı yoxdur o TikTok'a girməyə. Yox. Sən kimsin ayrı olmayacaq elə. Bir dəqiqə. Vay. Ay Elşad. Ayıbdır. 2 dənə qız mənim var. Altının başını da vermişəm. Pulu da var. Bir dəqiqə əyləş Elşad. Yoldaş, bu sesirdədir. Həm yoldaşım, bir cüt corab sənə göndərmişəm. Xoşqədəm xanıma deyərsən açar. Düşmənd eləyir. Sonra qutuda, yekə qutuda. Deyil, yekə qutuda sənə corab dəsti göndərmişəm. Açarsan Xoşqədəm xanıma deyərsən. Bu nədir? İndi bunları niyə çəkmirsən? Təhqirdir. Dayan, təhqirlərini də göstərəcəm. Səbirli ol sən. Evdə açma ha corabı. Yəni indi bu nədir? Mənə vaxt gedir, DNK-nı açıram. Şəxsi yazışmasıdır. Mənə təhqirlər edibdir. Həm O yoldaşım... təhqir deyil ki, orada təhqir yoxdur. Yoldaşımı da təhqir edib. Müzakirə eləmək hamını müzakirə eləyir də ay Ayşad. Məni hamı... Sən səhvsən. Sən bunları gördün, TikTokerlər dəyişdin. Sən əvvəl buna sevirdin. Səndə sevgi mən görmürəm. Sən artıq boşanmağa qarşılaşırsan. Yox, xoşdan qal. Faktlardır hamısı. Hüseyin yenə də o sevgi var. Sadəcə Hüseyin ailəsini. İndi göndərmək istəyir Raula. Niyə göndərsən Raula qızı? Uşağımın anasıdır, amma bu da məni istəsin də. Beni istəmiyorlar. Bunun bir dənə istəyi var ki, Hüseyin infak kursun ölsün və salam. Burada təhqir var. Bir saniyə, xahiş edirəm, sakitlik. Oğul nədir, heyvan? Bunu mən sabah, bunu deməli bizim Aylin yazıbdır. Bunu mən sabah açıqlayacağım. Mesajlardır. Bu nədir? Bunun səbinə... Necə saat? Təhqir edibdir o videoda da. Sən gecə kimin canlısın? Mən idim, o atdığın şəhərə cavab verəcəksən. Bir dəqiqə. Dəyişək. Necə lazımdır? Harada lazımdır verərəm. Vəfa, neçə ki, gəl belə eləyək də, mən səndən bir xahiş edirəm. Əlini unut.
Əli, sənə bu günləri hədiyyələr gətiribdir Ramal bəy. Razı olsun Ramal bəydən. Hədiyyələr Çox sağ olun gətirib Ramal Allah bəy. köməyiniz olsun. Çox sağ olun. Dəstək olsun sizə. Var olun. Sürətlə deməli hədiyyələr gəlib. O hədiyyələri həm atana, həm sənə verirəm. Eyni zamanda sənin də uşaqlarına hədiyyələr gəlmişdi, hə? Kimin Vəfanın, Əl Osman Qədimbəli sənin uşaqların üçün hədiyyələr alıb onu da təqdim edəcəyik. Amma bu sənindir, götür Əli. Ramal bəy hədiyyələr alıb sənə, atana. Amma Sağ olun Ramal bəy, minnətdaram. Allah sizdən razı olsun. Vəfa, Allah sizə əvəzini versin. Gəl belə eləyək. Bu DNK-nı açaq. Xeyr. Xüsusi sponsor Medera Hospitalı. Sponsorlar uzman doktor oftalmoloq Cahid Şahbazov, zob xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, lor cərrah Leyla Zülfüqarova, həkim kosmetoloq Nigar Sultanova, Kapital Bank, Referans Medical Group və Beynəlxalq Təhsil Mərkəzinin sponsorluğunda Səni axtarırama baxdınız.